Susi sponsor Medera Hospitali. Sponsorlar nevrolog doktor Jalya Garayeva, uzman doktor oftalmolog Cahit Şahbazov, Ayten Sonsuzluq Merkezi, Zob Xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, həkim kosmetolog Nigar Sultanova, uzman urolog Bəxtiyar Hüseynov, doktor Röya Musayeva və nömrə 1 psixologiya mərkəzinin sponsorluğu ilə səni axtarıram başlayır. Ana ve bacısı tarafından uşağı uğurlandı. Oğlumu aldanarak gönceyi partlar. Uşağı bana da korkuyor, genelden gidiyoruz. Tanınmış müğenni anasının doğma olmadığını iddia etti. Anam lapatka sapıyla uşaqlarımla beni dövdü. O seni aktarırama gelip BNT tələb etti. Derman belirerek ben etkinden. Birazdan seni aktarıram da. Salamlayıram, diqqət sən axtarıram. Bugün çox maraqlı bir efir izləyəcəksiniz, əziz tamaşaçılar. Hamınızı salamlayıram. Hamınızı salamlayıram. Öpürəm sizi. Bugün möhtəşəm bir efir olacaq. Samir öz sevdiyi qızla barışıq üçün bura gəlib və nələr? Mənim doktoram, mənim qalbim, mənim ürəyim, işığı saçılıb yenə. Baxım görüm. İşıq? Vay, bu işığın arxasındakı kimdir? Ay Şahin, bu mənə tanış gəldi. Sən, Svetlana, qaydasız döyüş üzrə çempion. Xoş gəldin. Çempion deyiləm. Çempion deyilsən? Xeyr. Xoş gədəm xanım, xoş gədəm xanım. Sənin bu nalayış, bizim haqqımızda nalayış sözlər danışdın. Nalayış nə idi sizə Allah? İndi verəcəm mən sizi məhkəmiyə. Məni? Hə, bəli. Sən yerinə yetirər də, yerinə yetirər ondan sonra qaydasız döyüş, mənim qızımı gəl. Gəl, bax, qaydasız döyüş gör kimdir, qaydasız döyüş odur. Gəl, gəl, bax qulağına. Baxın, hay buradakı ekspertdə. Son dönəmlər məhkəmə üçün yaman darıxmışam. Xoş gədəm xanım. Harca? Mən gəlin döyənim. Sənin xoşuna gələr sənin sif dədən. Hə. Gələn kimi yanına qoşdular, apardılar, verdilər milsiyə. Kimi? Mənim gəllimi. Oğlumla qoşuldu, gəldi, dedi gəl mən aparım. Sonra gələndən sonra verdilər. Milsiyə. Yox, hey, deyəm, mən deyirəm, niyə qoymursan? Qaydasız döyüş üzrə çəmpiyon. Qaydasız çəmpiyon döy bu. Qaydasız döyüş çəmpiyonu bunlar öldürür. Nətə, nə olur? Alqı vurmuyor bu. Qaydasız... Bir ver görüm, bu çəmpiyonla danışmaq istəyirəm. Gəlini vurub, gəlinin qulağından, beynindən su tökülür. Xoş gədəm, xanım. Hamısı yalandı.
Kızının üzünü kim cırıbsa. Kızdan danışmaya, gelinden danış. Göyərdibsə, onlar eləyib o gəlini də. Mən buyam. Mən nə idmançı döyləm, nə çempion döyləm, nə adam öldürən döyləm. Şər atırlar, yalan deyirlər. Hamısı şər böhtandı. Bəli, şər böhtandı hamısı. Səni də keçirdim, psixologlar. Məni də keçirdim. Görək kimdir dəli? A. Mən dəli döyləm. Məni qonşularım, yaşadığım kənd hamı məni yaxşı tanıyır. Onlar da tanıyırlar məni də. Mən düzdür dalaşmışıq. Yetirib saçımdan tutub, qulağımız adı qopardırdı. Qulağını qopardı? Bəli, bəli, qulağını qopardı. Aa, mən inanmıram o sənin qulağını qopartsın. Qulağım budur, buradadır. Çünki qulaq yerindədir. Qulağımı qopardı, budur da, başı qopub budur. Dırnağının izi, hamısı buradadır. Ay, qurban olum, siz iki qadınsınız. Mən hər gün burada şiddətin əleyhinə danışıram. Ay, siz qadınlar, kişi qalıb o tərəfdə, qadınlar döyüşür. Yo, daha mən boksa getmirəm, onsuz da getmirəm. Bunlar baxdılar mənə, artıq bir-biri ilə yarışırlar. Ay, xanım, biyabırçılıq deyək. Siz qadınsınız. Qadın güləkər, çiçəyəkər. Qadın həyat yoldaşını gözəl yüzlə qarşılayar, balalarına təhsil verər, balalarına zaman ayırar, kitab oxuyar, nağıl oxuyar. Sən gəlirsən, ikiniz də hələ mən bilmirəm, indi səni dinləyəcəm, mənə doğruları danışasan. İnanıram da ki, bura əgər gəlib çıxmısansa, mənim yanımda doğruları danışmaq üçün gəlmirsən. Çünki hər kəs bilir, mənim atam hidayət də olsa belə, mənim üçün ədalət, haq, doğruluq hər şeydən üstündür. Amma məsələ budur ki, sən anasan, sən qadınsan, özü də Gədəbəydəsən, ha. Gədəbəydə getdiyim 10 evin 8-də təhsil necə verilir? Uşaqlar necə belə oxuyur? Sən o Gədəbəydə, o İnəkboğan kəndində oradan hücum eləyib, gəlib Şəmkirdə bu qadını nətər ayaqlarının altına atdı? Xoşqədəm xanım, yalan deyirlər. Şər böhtana örgəniflər olar. Onlar bizə nə qədər adamı tutdururlar. Kimə şər atmışıq, o şər... Onlar yalan danışıq, onun bacısı yürüdü, məni döydü, mən özüm müdafiə üçün. Bala, çox balacaqsən ki, mənim bacımı güdür şahırsan. Nə üçün dalaşırdınız? Mən dalaşmamışam, heçə vaxt. Bildim, yəni bu bacı... Sadəcə, dalaşmamışam, sən... Nətər dalaşmışam, deyim. Bazara gedirdim tezdəndən. Aydındır, mən sənə suallar verəcəm, icazə ver, qonaqlarımı təqdim edim. Əl-Osman Qədimbəyli bizimlə birlikdədir, neyrocərrahımız və bu arada elan edirəm əziz Lənkəran əhli 19.20-sində Əl-Osman Qədimbəyli Lənkərana gəlir noyabrın 2-si 3-ü. Mənim sevimlim, ürəyim Gəncəyə gəlir, Gəncə və Gəncə əhli indidən neyrocərrahımız Əl-Osman Qədimbəyliyə zəng edin, qəbula yazılın. Bu arada nömrəni də tez izləyəcəyəm. 055-296-66-68 əlaqə nömrəsidir. Həmkarım Zülfiyə Əbülfəz bizimlə birlikdədir. Ramal Şəmşətli Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Elmir Əkbər psixologumuz bizimlə birlikdədir və o bir ürəkdir, o bir candır, o yoxdur verilişdə, aksiya yoxdur az qala. Cəlil Şahbazov bizimlə birlikdə gəlməlidir. Səni axtarıramın ayrılmaz hissəsi, döyünən qəlbi və milyonlarla səni axtarıram tamaşaçısının heç vaxt unutmadığı və sevdiyi Cəlil Şahbazov bizimlə birlikdədir. Xoş gəlmişsiniz. Buyay Samir. Samir idi. O üstünə getdi, yazı uşağı gözünü çıxdı, ya salmışdır dünənlərin. Bəlkə düz demirdi Elmir bəy? Yox, əlbəttə. Düzdür, siz mənə razılaşmamışsınız. Yəni insan onun haqqı var hamı kimi sezməyə, ailə qurmağa, cəhd eləməyə. İnsanlar fərqlidir. Danışdığı, sevdiyi, artıq belə deyək, toyunun olacağı günü planlaşdırıldığı şəxslə. Və toya hazırlaşan vaxtı ata deyib ki, gəl dayılarla görüş. Gəh deyir, Şuşaya getdim, gəh deyir, Şuşadan gəldim, xəstələndim. Görüşməyib. Zülfiyə xanım, kasıbçılığın nə olduğunu bu bilirsiniz. Bu insana necə... Biz hamımız zəhmətimizlə bir yerlərə gəlmişik və zəhmətimizlə də qalxmağa. Elə bilməyin, göydən nə pul tökülür, nə böyük o şirkətlər var, başa düşürəm. Nə böyük restoranlar, tikinti, nə bilim, heç nəyimiz yoxdur. Burada oturan hamı zəhməti ilə, səhər tezdən.
gecələrə qədər streslə yaşayıb pul qazanan insanlardır. Yəni biz zəhmətimizlə pul qazanan insanıq. Bu adamın pulu olmayıb, bəlkə o evə hədiyə ilə gedə bilməyib, biraz imkan verin, mən imkanlarımı toparlayım deyib. Düzdür, indi bu adamı biz öldürək və sonra deyək ki, toy olmasın. Ola bilər də. Ola bilər də, ay bacaqı, toy eləmişsən. Bundan da əlavə Zülfiyyə xanım, əzizim, hər kişi nə Ludovik Velikalepni deyil, nə də Koroğlu deyil ki, danışsın, belə vuran. Mən atanın yerinə özümü qoyuram. Xarakter fərqlidir, insan qapalıdır, sosiofobdur biraz, yəni açıq deyil. Elmir bəy, sosial şəbəkə üzərindən mən atanın yerinə qoyuram özümü. Fərqi yoxdur, nə olursa olsun, kişi odur ki, sözündə düz olmalıdır. Bəli. Söz versə sözünü tutmalıdır. O hansı sözündə düz olmayıb? Ay Ramal bəy, siz nəyə deyirsiniz sözündə? Gəlmək məsələsində niyə gəlməyib məsələn? Görüşəcəyimiş. Niyə gəlməyib? Yox, orada söz verib qaçmayıb. Yəni danışmaqla görüşməyə, o da gedib Şuşaya. Qoyun Samir danışsın da. Samir, sən danış. Niyə getmədin? Danış da, mən səni niyə müdafiə eləyirəm? Hamınıza təşəkkür edirəm. Bura mənə çatdığınıza görə, yəni minnətdaram. Yəni söz verdiyinizə görə də biraz həyəcanlıyam, üzr sayın. Mən Şuşaya işlə bağlı getmişdim, Xoşqadam xanım. Yəni, mənim maddi vəziyyətim çox pis idi. Bəli. Yəni, donanışıqlı bağlı getmişdim. Yəni, Şuşada işlədiyim müddətdə gələ gedə bilmirdim. Atası da deyirdi, gəl, bəs belə görüş vaxtı olacaqdır, belə. Mən, yəni, işimi atıb gedə bilməzdim. Çünki atsaydım əgər, mən işimdən olacaqdım. İş təsədrin yeri idi. İcarə ala bilməzdim, məsələn. Sonra da dedi ki, gəldim, gələndən sonra da xəstələndim, görüşə bilmədim. Mən yadımdadır. Nə oldu, hələ görüş vaxtı bu işlər çıxır ortalığa. Elə olur. Yox, mən Şuşada, üzr istəyirəm, üzr istəyirəm. Mən Şuşada xəstələndim, çünki Şuşa biraz soyuq yeri idi. Sətəlcəm olmuşdum, həqiqətən. Çünki mənim evdə anam olmadığına görə, mənə evdə baxan yoxdur. Mən evdə xəstələndiyimə görə... Anası, qeyd edim ki, Samir anasını itiribdi. Yəni, əslində mənim yanıma da gəlib, pozulmuş toyun bərpasını məndən xahiş etməsinin səbəbi bir ana kimi mənə sığılmasıdır. Onu başqa heç nə bilmirəm. Şey, Xoşqadam xanım, amma işdən əlavə də ailə məsələlər çox önəmlidir. Yəni, sən xəstələnsən belə, ən azından bir gəlb baş çəkə bilərdin. Elə aylar boyu xəstə qalmışsan. Şuşada xəstələndim, Bakıda xəstələndim. Qonaq gedəndə bir dəstə gül, bir qutu konfeti almaq üçün də pul olmalıdır. O da Şuşaya o pulu qazanır. Nələr olacaq, hamı ekran qarşısında diqqətlə izləsinlər. Bugün nələr baş verəcəkdir? Çünki təkcə Samir deyil ki, Nurayın da deyəcəkləri var. Oturun izin, o maska açılacaq mı? Hələ məsləhət görmüşsün, niyə mə? Nədənə bundan razı? Qızım, toy olacaq deyir, məsləhət görmürəm. Yəni, yargılamaq olmaz heç kimi. Mənim həyatımda belə bir hadisə olmuşdu. İşçilərimi yeməyə dəvət eləmişdim, səhər yeməyinə. Hamında özəlliklə dəvət elədim ki, oturaq, danışaq, həmişə iş deyirik də. İşçilərdən biri gəlmədi. Dedim ki, buna baxdı, hamı gəlib, hamı ailəsindən fərağət eləyib, həftə sonu gəlib. Qəribimə gəldi, hətta şəxsən dəvət eləmişdir. Əlbəttə ki, rəhbərsiz, siz onu dəvət eləmişsiniz, nə iş olsa da gəlməlidir. Ondan sonra soruşdum, bu niyə gəlməyib? Dedim, insanlar qəribədir ki, utanıbdır, çəkinib gəlməyə, uyğun paltarı olmayıb. Ay Allah! Dedim, axı, biz hara gedirik, yəni sıradan bir yer, indi içində düşünüb. Həmən çox pisimə gəldi, yəni o vaxtı düşündüm ki, deməli, mən düz düşünməmişdim, düz rəy verməmişdim. Daha sonra, indi bəlkə də bunları danışmaq doğru deyil, amma sonra mühasibimə dedim ki, onu aparın, onun üçün alışveriş eləyin. Yəni bizim işimizə... Heç gör mənə deyərsən onu. Heç deyə bilərsən ki, bacımın görən... Mən olsam, mən şəxsən, yəni onu düşünmərəm. Şəxsən mən... Və çox doğru vurguladınız. Bəzən yarğılamaq, bəzən tənqid etmək. Buna bax, bizi sahib bəyənməyib. İndi nəyə demək istəyirəm? Bəlkə bu uşaq da getmək istəyirəm. Mən bir evə gedəndə qız evinə, ən azından bir dəstə çiçək, bir hədiyə, bir bəlkə bir düzgün, bəlkə cırıq olmayan corab giymək lazımdır. Bir çox məqamlar. Mən əslində düşünməzdim ki, elə bilirəm işlədi, formada, normal işləyirik də, yəni maaşları da var. Amma demək ki, bizim düşünə bilmə Yox, sən bunu araşdırmadan birdən-birə kəsirsən bütün əlaqələri və məncə bu düzgün deyil. Ona görə Nuray nələri deyəcək, ancaq o Nuraya qədər
Qaydasız döyüş üzrə çempionum Svetlana xanımı dəvət edirəm ora. Gəlin. Gəlin. Qısa bir aradan sonra davam edirik. Davam edirik tamaşaçılar. Bilirsiniz ki, günlər öncə Şəmkirdə balqızı tərəfindən dəhşətli şəkildə döyülən, işgəncələrə məruz qalan, atası tacik olan Malikənin məsələsi burada müzakirə olunurdu. Bugün Malikənin qaynanası və balqızı onu döyülməkdə ittiham edilən Svetlana bizimlə birlikdədir, deyəcəkləri var. Biraz sonra mən onlara söz verəcəm. Çünki gəlibsə, qarşı tərəf, məsində biz onları çoxdan dəvət etmişik, amma onlar gəlmir. Bugün gəlibsə, mənim işimin adı nədir? Mənim peşəmə ən böyük hörmət qarşı tərəfi dinləmək. Bəlkə həqiqətən də bu ailə doğruları deyil. Bəlkə onların əlində sübutlarla buraya gəlibdilər, ona görə dinləyəcəyik. Çox yaxşı olardı ki, Malikə də, amma Malikənin vəziyyəti çox ağırdı. Mən məcbur edə bilmərəm, Malikənin qulağından su gəlir, qan gəlir, baş gicəllənir, ürək bulanması, qusma, yəni yemək də yeyə bilmir, qızın vəziyyəti çox ağırdır. Mən sadəcə sizdən də rica edirəm, dua edin ki, Malikəyə heç nə olmaz. Sveta, o görüntüləri verin efirə. Verin efirə ki, xərəkdə xəstəxanaya qaldırıldı. Bu qız, bu, sənin, sizin gəlinizdirmi? Onun gözü, o göylər nədən yaranıbdır? Özlər eləyib, yalancı şərçildilər. Öz-özünü mü döyülür? Bəli, özlər eləyiblər. Mən idmançı döyüləm ki, mən onu elə üzünə vuram, yana qayram. O mənim saçımdan yapışdı, qulağımıza da qopartdı, bıraxmadı. Mən də onun saçını yolmuşam. Sizin üzünüzdə niyə travma əlaməti yoxdur? Səni yolunubsa qulağını dağıtı. Bir dəqiqə, saçımdan tutdu, bıraxmadı. Bıraxmayanda yox, qopurdu qulağım qarşıq. Subutu da var. Mən də saçından tutdum. Nə qədər saçından tutdumsa... Göstərin də, gətirmişsiniz. Biriz var, hanım. Göstərəcəm. Saçından tutdum, mən də dağıtdım. Yenə bıraxmadı. Hanım, sizin haranıza vurdu? Bax, buradan yapışdı. İndi mən necə inanım ki, necə o özünə zərbə vurub, sən də özünə zərbə vurmadın? DNT test istəyirəm, analiz. DNT nədir? Belə analizə verirsin. Mən qurban olum, DNT testi başqa şeydir, uşaq ana ilə ata eynidir, ya yox. Analiz eləyin, ekspertə gedim, nə deyisiniz eləyin. Ekspertə sən getdin, ifadə verdin də, orada ekspertiz olmadı. Keçmişəm, həkimdən də keçmişəm. O hansı həkimdir, o niyazi həkimdir. O, 4 aylıq hamilə bətində ölən uşağı ölməyən deyən yazan niyazidir. Xoşqədəm xanım, yalandır. Mənim qardaşım onun uşağını öldürməyib, nə danam. Qardaşımla söylənib, çıxıb gedib, həmən bax bu aparıb uşağı tələf elətdirib, 4 aylıq uşağı. Şikayət eləyib ki, qarnında uşağı bağışlayın, öldürüblər. Hamısının qurğusu budur. Dünyanın önü bu yıxır. Bu qadın. Bəli, bəli, bax qurğunu, planı bu qurub. Xoşqədəm xanım, mən onun 3 uşağında yanında olmuşam. Mən hətta cibimin pulunla aparıb raddoma pul vermişəm. Düzdür, bunun qardaşı Çeçenistəndə idi o qız olanda. Mən zamin olmuşam həkimə, həkim onu yatızdırıb. Çeçenistəndən pul gələndə mən aparıb həkimin pulunu vermişəm. Mən öldürən idimsə də o 3 uşağı da öldürəydim da. Xoşqədəm xanım, başına dönüm. Siz ondan soruşun. Və yaxşı, kişinin dalından, qızın kürəyin dalından sənin kişinin izi var axı. Xeyr, mən onu çişləyə bilmərəm onu. Qolunu çişləmişəm ki, saçımı bıraxsın. Elə qolunu çişləyən kişinin belində çişləyir. Bıraxmadı. Fərqi nədir? Qolu çişlədiniz, kürəyi çişlədiniz. Arxadan çişləmək önəmli deyil. Sizin qulağınızdan zədə almışsınızsa, bəlkə də o özünü müdafiədir. Çünki bəhs etdiniz, o xanımın qulağından su gəlirsə, Əli Osmanlı daha yaxşı bilər. Bu ciddi kəllə travmasıdır. Yəni, kəllə daxili maya, qulağdan su gəlmə nəyin əlamətidir? Burundan ya da qulağdan gələn su ciddi kəllə travması deməkdir. Bu ciddi problemdir. Deməli, siz onu ciddi həsarət etmişsiniz ki, özünü müdafiə halında, bəlkə qulağınızdan tutub... Yox, indi hələ ona baxın. Görüntülər verin. Dünən Əli Osman bəyin yanındakı görüntülər verin.
Verin, qoyun Əli Osman Bey izah eləyin də, Əli Osman Bey, alın mikrofonu izah eləyin. Xoşqanam xanım, ümumiyyətcə bu tipli travmalar iki halda olur. Bir, yüksək sürətlə maşın vurmalarında olur. Bir. İkincisi də insan 4-cü, 5-ci mərtəbədən düşərsə, burada kəllə əsaslı sınıqlar olur. Yəni insanın gicgah sümüyüdür, sınıq. Ki, beyindən su gəlir, beyin mayısı. Biz buna likvar deyirik. Bu tipdə ən təhlükəli travmalardır. Bunlar 21 gündən 3 aya qədər xəstəxanada yatmalıdırlar, ciddi rejimdə almalıdırlar. Adamların imkanı yoxdur deyə xəstəxanada da yata bilir. Bəli, 5-10% hallarda sonuc olaraq ölümlə bilir, nəticələn bilir. Səbəb nə olur? Meningit olur, beyin qanamalı olur. Və üçüncüsü də ən güclü travmalarda, ringlərdə, döyüşlərdə ola bilir. Bu adam görün necə bir travma alıb ki, beyin sümüyü paramparçadır, çatdaqdır. Yəni bu sənin dediyin kimi rahatlıqla olan bir şey deyil, ayanam. Sən özün dediyinə, özün belə inana bilməzsən. Burada sənəd var, sübut var, kompüter tomografiya var. Biz sənin dediyinə inanırsa, kompüter tomografiya səndən daha çox inanırıq. Və onun bütün sənədləri var. Biz orada tomografiya baxır. O travmanı bax, kəllə sümüklərinə bax, nə vəziyyətdədir onun. Elə bir müharibə zonasından çıxartmışsan, gətirmişsən bu adamı. Özü elə bilməz, ayana. Sən nə danışırsan? İnsan öz kəlləsi o travmanı elə bilməz. Mən izin bana öyrədim, necə vura bilərəm? Xoşqədəm xanım, mən kişiyəm mi? Mən onu nətər vurdum? Qazanla vurmuşsan, daha iyi. Xeyr, mən qazanla vurmamışam, xeyr. Bu sözləri sizə kim öyrədir? Sual yaranır, düşmüşük xanımın üstünə. Əgər bu xanım bunu bu şiddətdə vurubsa, bunun əlində bir iz olmalıdır ən azından. Əlində niyə iz olmalıdır? Qazanı tutub vurub da. Ramam müəllim, adam tutursa saçını kibara çırpada bilər ki, əlinə bir travma olmaya bilər. Yox, yox, Ramam müəllim. Aşırar başı dəyər, əlini travmanı bilər. Həmən anda bu orada stola özündən də gedə bilərdi, düzdür. Yəni bu adam oradan çıxıb, özünü toparlayıb, harasa gedib çıxıbsa, demək ki, o an ciddi mənada hadisə baş vermir də. Elə kəllə beyin travmaları var ki, üzr istəyirəm. O anda isti-isti, xəstə özünü normal istəyə bilər. 7 saat sonra, 10 saat sonra beyin qanaması var. Yəni, Ramal, nə demək istəyirsən? Deyirsən ki, burada nəsə var. Mən əgər onun əlində vuruq izləri görsəydim, deyərdim ki, bəli, o udarından o vurulub, o hala düşüb. Amma gördünüz ki, bu qazanla vurub. Ramal bəy, əli ilə vurmayın, qazanla vurub. Nəyilə vurub? Qazanı tutub qazanla. Mən onun qəsdində durmamışdan qazanla vuram. Ramal bəy deyir ki, o Newtonun ikinci qanunu kimi onun başına hansı qüvvə ilə vurub. Qazanla başında onun əlinə eyni qüvvə ilə vurub. Qazanla vurulmağını burada siz deyirsiniz. Xanım qazanla vurub sizin bacınızı. Hə, qazanla. Deməli, şirəli qazanla qızın başına vurub. Mikrofon, mikrofon, Əli Osman bəy. Ramay bəy, onda ya bu vurur? Bunların evinin yanında yəqin ki, qonşular da var da. Bu səsküylü davada necə ola bilər ki, bir dənə qonşu bu səsküyü eşidib yaxın gəlməyib? Qonşu nədir? Qazel şoförləri zəng elib. Bu o halda qaçıb qaynənəsinin qapısından əlindən pırtıb da qaçıb düz şöbəyə. Bir taksi şoförü var. Əgər taksi şoförün vicdanı varsa da qorxulsun. Qonşu yoxdur, qonşular yoxdur da. Ramal bəy, onlar şahid sayılmır. Ramal bəy, onun şahidi var mı? Var mı? Eşiyə bağlansın. Ola bilərmi ki, Xoşqədəm xanım, bu qonşular qorxusundan ifadə verməsin. Elə bir şey ola bilər. Hündür hasarlar var, rayon evi hündür hasar. Qadarvaza. Şədə döyülüm sanki. Bizi qonşar alardı. Bizi qonşar alardı. Bizi polis çağırıb ora. Biz yas yerində ola ola. Bizi polis çağırıb ki, ay xanım, Mələkə, gəlin, qospitaldadır, Şəmkir xəstəxanasındadır. Həmən günü biz qonşuda yas yerində olmuş xanımız. Bu, o şiddətdə döyülə bir şəxs. Heç olmasa sığınacaq olaraq bir qonşu qapısını döyməli idi də. Necə yəni, bu qonşular o qədər bir vicdansızdır ki, bir dənə səlaqə saxlayıb deyə bilmir ki, həqiqətən bu döyülüb. Hansı qonşudur? Bağlana bilər Efirə? Bilmirəm, bu tərəf bağlansın. Mən istəyirəm qonşular bağlansın Efirə, çünki görüblərmi? Xahiş edirəm, o taksi şoförünə. Baldız gəlir ki, mən onu o vəziyyətə salmamışam, öz-özünü o vəziyyətə salıbdır. Mənim qulağımı parçalayıbdı. Məlikə, çox təəssüf edirəm ki, mən onu göndərmişdim burun üçün. Çünki burunla da bağlı, deməli, yoxlamadan keçməlidir. Həkimlər, daha doğrusu mən göndərməmişdim, həkimlər tələb edirdi. İndi biz oturub, gözləyirik, yəni məsələ budur, amma qadın deyir ki, Sveta deyir ki, onu hala mən salmam. Xeyr, Xoşqədəm xanım. Uşağı da siz döyməmişsiniz. Xoşqədəm xanım, uşaq mənim canımdır.
Uşaq mənim öz balamdır. Xoşbəxtim xanım. Uşaq sənin canın içə də anası ciyərin olmalı idi. Mən onun anasını da döyməmişəm. O yekədi, onu da. Xoşbəxtim xanım, nə anasını döyməmişəm, nə onun balası. Sən uşağın gəlini bilmirsən. Öz uşağın saçından tutub sürütdüyürsən yola. Xoşbəxtim xanım, anası mənim yürüdü, tutdu bax burdan, buraxmadı. Anası eliyibdi. Xahiş eləyirəm, Məleykə bax onun bacısı, tutdu burdan, buraxmadı. Elə tutdu ki, elə bir kəlpətin tutdu. Qulağım da budur subutdur. Saç başımı belə qoyub yata bilmirdim. Gör, bir dənə oradan yapışıb, bu Məleykə döyüləndə əl atıb ora. 5 dəfə eyni yeri dedi, başqa şey demədi. Xanım buraxmadı, xanım başına dönüm, buraxmadı. Deyib, bu qızı kim döyüb? Hiç gözləmirəm, siz gəlib burada etirəm. Sizin evin içində bu qızı kim döyüb? Onlar döyübdü. Xeyr, o oradan gedəndə... O evin içindən qanlı-qanlı qaçıb, yalan deyir. Mən onu qapaqla vurmuşam, qazanla yox. Qapaqla vurmuşam, qazanla yox. Bəs qulağımıza yapışanda qapaq hardan gəldi oraya? Qapaqla vurmuşam. Yavaş-yavaş çıxacaq. Qapaqla vurmuşam. Bəyək qazan döydün, qapaq. Qapaqdan qapağa fərq var da, çuğun qapaqlar var. Qapaqdan qapağa fərq var. Onlar çox şey deyir, onlar məni tutturmaq istəyir. O zaman qazanın, qapağın tini ilə vurmuşsunuz ki, o çatlayıb da bu xəsarətlər. Xanım, bilirsiniz nə tər qazandı? Xaladeyntdə yemək saxlanan balaca şirəli qazandı. Balaca, qapağı da balaca. Polisdə də o qazan bu dəqiqə. O qazandı. Balaca, böyük. Əsasən da bərk. Bərk bir cisim olur. Bu çatlardan, qulağından su gəlir, dişdəyi var. Qızın hər yerində daha salamat yer yoxdur. Amma bu xanımın sadəcə qulağı var. Yəni necə oldu ki, onun bir də döyüş zamanı. Ancaq qulağı deyil. Başqa yerində xəsarət yoxdur. Niyə ancaq qulağınızda var? Çünki can halına yapışıb, oradan başqa yerə yapışa bilməyib. Niyə qolunda yoxdur, dizində, dirsəyində, dodağında, yanağında yoxdur? Niyə qulağın qopub yerindən? İnsan insanı bu hala gətirərmi? İnsanı heyvandan ayıran şey danışa bilməyimizdir. Biz bir-birimizi danışıb eşitməliyik. Yəni bu qadına bir şiddətdir. Kim edibsə də çox nahaq edib. İnsanı heyvandan, qapıya bağladığımız köpəkdən, itdən ayıran şey danışıq qabiliyyətimizdir. Bir-birimizi eşitməliyik, dərdimizi. İnsanı bu hala gətirmək olarmı? Yəni, kimsədən atmışsın deyilir, kimsə də vurub, siz vurmuşsunuzsa, çox pis etmişsiniz. Şiddətin əleyhinəyik, biz əzilən heyvanın belə hüquqlarını müdafiə edirik, onu bağrımıza basırıq, ona dəstək verir. Sən öz qardaşının həyat yoldaşını, mən demirəm, ah hələ, indi danışırsan, sübutlarını bir-bir mənə gəlmirsənsə verəcəksən. İki qadınsınız. Qadın, qardaş pis olsa belə bir-biri anlamalıdır, çünki qadınsız. Bu nədir? Kim gəlib? Deyir, Məleykə gəlmək istəyir. İndi Məleykə o vəziyyətdə o qulağından qanaxaxa studiyaya gəlmək istəyir. Gəlmə, Məleykə, gəlmə. Sənə sağlamlığın lazımdır, balan üçün, balaların üçün. Qısa bir ara verək. Qısa, çox üzr istəyirəm, səs tonum qalxdı. Davam edirik. İkili ekranlarda axtarışlarımızı görürsünüz. Hüseynova Nuşur Rəhman qızı ilə bağlı araşdırmalarımız gedir. İlkin məlumatlarımız da var. Bir il bundan öncə uşaqları ilə birlikdə yoxa çıxıb. 15-ci mövsümdə ən yaralı axtarışlarımızdan biri olan İmişlinin Qara Güvəndikli kəndində müəmmalı şəkildə itkin düşən mənim Rasimimin axtarışı davam edir. Hər gün dualarınızda, dualarımızda Rasimdir. Respublika Prokurorluğu, hüquq mühafizə orqanları da bu barədə araşdırmalar aparır. Və qeyd edeyim ki, bizim də axtarışlarımız gedir və Rasim olayından xəbərdar olanlar anonimlik qorunur. 050 501 0147 nömrəsindən mənə 724 telefonu özüm cavab verirəm. Lütfən, kömək edək. O yazıq Aygülün bu dərddən, bu bəladan qurtaraq. Qadın indi təkcə balasının itkisini yaşamır. İndi çox şeylər yaşayır. Ailə indi çox problemlər yaşayır. Təkcə onu yaşamır. Digər axtarışlarımız var. İldırım, Mahir qardaşları axtarılır. Gözləyirik ki, İldırımın və Mahirin böyük qardaşı Akif gələcək. Çünki niyə? Bu araşdırmadan dəqiq məlumatı olan Mahiri çox gözəl, Xumarı çox gözəl tanıyan şəxs Almaniyadan zəng elədi, bir çox etirafları elədi. Ona görə Akif studiyada olmalıdır. İldırım və Mahiri ölümündə əli olduğu deyilən Mahiri Vilniusda 1997-ci ildə rekordlərə
qızıla, pula, varidata görə təhvil verən şəxsin adı Fuaddır. Diqqətlə bu şəkilə baxın, əziz tamaşaçılar. Bilirəm, Mərkəzi Univermaqda köhnədən qızıl alveri ilə məşğul olan bir çox insanlar Mahiri tanıyır. Sadəcə gizlədirsiniz, vicdanınız olsun, vicdanınız olsun, vicdanınız olsun. Bir ananın gözü kör olub balasına görə, bir ata oğul deyə döyə bu dünyadan köçübdü. İndi vicdanınızı oyadın, o qızıl alverçisi, deməli Fuadı tapmaqda kömək edin, heç olmasa indi onların ruhu şad olsun. Bugün sən gizlədirsən, sabah sənin balanı oğurlayıb başına bir iş gətirəcəklər. Bax onda sənin kimi bilənlər mənə nə deyib susacaqdılar. Ona görə mənim bir sözüm var, bunu unutmayın. Heç bir zaman haqqa, ədalətə, şəxsi münasibətləriniz və ya kreslonuz, pulunuz, dayınız, əminizə görə göz yummayın. Ədalətli insanları qoruyun. Ədalətsizliyə mütləq səsinizi qaldırın bir insana. Bir ədalətli insanı ədalətsizlikdə günahlandırılmasına izin verməyin. Çünki bir gün sizin o ədalətə ehtiyacınız olacaq. Artıq sizin haqqınızı qoruyacaq, sizin ədalətli olduğunuzu deyəcək, ədalətli insan tapmayacaqsınız. Çünki hamı artıq gördü axı ədalətlinin başına gələni, ədalətsizlik də suçlandığını gördü axı. Ona görə bunu unutmayın dostlar, unutmayın bu günləri Fuaddır. Sabah başqa bir Fuad sizi susursunuz deyə sizinkini edəcək bunu. İldırımın, Mahirin ölümündə əli olan, mən demirəm, amma onun yerini bilən şəxs Fuad. Orada şəkili götürün, hamı öz telefonlarına çəksin və Gəncədə qızıl dollar, Bakıda dollar demədilər, amma qızıl alverçisi kimi Mərkəzi Univermaqda yaxın qohumlarından biri yüksək vəzifədə olub. Bu arada bizim aksiyalarımız da var, unutmayın, unutmayın, aksiyalarımız var. Nevroloqumuz Jailə xanım Qarayeva sabah studiyamızın qonağıdır, həftənin 6 günü sizləri qəbul edir. Bütün uşaq və böyüklərdə nevroloji problemlər, panik atak, baş ağrısı, migren, epilepsiya, baş gicəllənməsi, tiklər, unutqanlıq varsa, belinizdə, kürəyinizdə ağrı varsa 053-363-1002-yə zəng edin. Sən axtarramın adından Aytən Sonsuq Mərkəzində aksiyalarımız var. 10 il, 20 il, 30 il uşaq olmayan ağır ginekoloji əməliyyatlar normal doğum istəyənlər 050-455-82-82-yə zəng edin. Vertebroloqumuz məşhur və çox üzülürəm ki, belə bir doktor tanıdılmayıb Azərbaycana. Çünki bugün bu sahə üzrə belə bir doktora ehtiyac var Azərbaycanda. Almaniyada təhsil alıb Amerikada ixtisaslaşan Röya Musayeva skalyoz, kifoz, lordoz, qamət pozunluğu, çanaq deformasiyaları, yastı pəncəlik, əzələ zəifliyi, serebral iflic, inkişaf geriliyi, genetik sindromundan əziyyət çəkənlər 055-972-2939-a zəng edin Bakıda, gedin, mütləq gedin ciddi fəsadlar yaratmaması üçün. Bu arada 26 oktyabrda Gəncədə, 2 noyabrda Bərdədə olacaq. O cümlədən zob doktorumuzun yanında bizim aksiyalarımız var. Zobun bütün növləri, zəhərli zob, sonra hamiləlikdə zob, bütün xəstəliklər əzbərləmiş amma. Həm müalicəsi, həm əməliyyatını istəyirsinizsə, Bakıda həftənin 5 günü əziz Balakən əhli, Balakənə yaxın rayonlar, Zaqatala, Şəki, Qax, Oğuz, İsmayıllı, indidən zəng edin. Çünki 12 oktyabrda orada olacaq. 17 oktyabr gözəl gəncəyə gəlir, əziz gəncə əhli unutmayın. 18 oktyabr Sabirabad, 24 oktyabrda Tovuzda, Əyyubluda yerləşən Central Hospitalda olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Uroloq-androloqumuz Profesor Bəxtiyar Hüseynov sabah studiyamızın qonağıdır. Uroloji-androloji əməliyyatlar, böyrək daşı əməliyyatı icbari tibbi siğortayla artıq profesorun yanında həyata keçirir. Amma siğorta istəmirəm deyənlərə də
Bu əməliyyatlarda 30% indirim var. 055-694-4050 əlaqə nömrəsidir. Həkim kosmetoloqumuz Nigar Sultanovanın da yanında aksiyalarımız var. 12 oktyabr İstanbula gəlir. Qırışlara yox demək istəyirsinizsə, təbii ki, əziz Naxçıvan əhli 20 oktyabrda Azərbaycanın o sevilən qadınlarının, sevimli qadınlarının məkanı Laser Beauty Mərkəzin gözəl doktoru Nigar Sultanovanı göndərirəm Naxçıvana. Yazılın qəbula 051-444-0017. Təbii ki, nömrə 1 psixologiya mərkəzində də aksiyalarımız var. Uşaqlarınız kəkəliyir, yaddaşımdan itkində problem varsa 28 may xalqlar da sol Lənkəran bölümlərimizə müraciət edin. 051-563-0147. Və mən axıra saxladım. Ən böyük aksiyamız hər zaman olduğu kimi doktorlarımız inciməsin məndən nə olar. Cahit Şabbazovun yanında olur. Keçən il biz 200-ə qədər, bunlar hamısı bir faktdır, fakt. 200-ə qədər göz əməliyyatı elədik. Mirvari suyu, katarakta, eynəklərdən xilas olma, çəp gözlüklə bağlı neçə-neçə əməliyyatlar elədik və bu sezonda, bu mövsümdə aksiyalarımıza start veririk. Nə edirik? Verilişə müraciət etsinlər, uyğun olan pasiyentləri seçir. Gəlin bir-bir eləyək də, hansı daha çox, hansı... Yəni, ən çox bizi izləyən yaşlı nəsil olduğuna görə, yaşlı nəsildə ən çox gördüyümüz şey mirvari su və qara sudur. Amma sizə müraciət etsinlər, gərçi indi ölkəmizdə icbari sığorta var, bizə bir ehtiyac yoxdur. Amma Cahit Şabbazov istəyən var da. Bizə ehtiyac o qədər, qabaqki qədər yoxdur, artıq insanlar müraciət edə bilir, buna sevinirik, gec qalınmış xəstələr. Razı salaq. Çünki sizin izləyiciləriniz daha çox onlardır. Dünyanın hər bir yerindən, mənə baxıram ki, Rusiyanın hər bir tərəfindən, Avropadan, Amerikadan insanlar sizə gəlir. Deyərdim, dünya türklərini, dünya azərbaycanlarını cəmləşdirən bir veriliş halına gəlib bu. Onun üçün yaşlı nəsli analarımızı, atalarımızı qucaqlayaq, onları əməliyyat edək. Buyurub, müraciət etsinlər. Deməli, belə eləyək. O zaman sən axtarıma zəng eləyəcəksiniz. Mirvari suyu və qara sudan əziyyət çəkənlər, mənim gözümü Cahit Şabbazovun brilliant əlləri əməliyyat eləyəcək deyənlər 050-501-0147-yə zəng edin. Bu mövsüm 100 nəfər sezonun sonuna qədər bizim yaşlı nəslin nümayəndələrini Cahit Şabbazov əməliyyat edəcək. Təşəkkür edirəm və nə deyirlər? Şahin kim? Aha. Cahit Bey, siz bayaqları dediniz, dediniz ki, bütün dünya azərbaycanlılarını birləşdirən həqiqətən delədir. İndi mən sizə bir dənə müraciət eşitdirəcəm. O müraciətdən sonra da bəlkə də durub artıq belə alqış eləyəcəksiniz. Heç nə demirəm. Ay Samir, ay Samir, hələ ki qadınların savaşı inanam, sənə lazımdır evlilik, get otur evində. Yox, ümumiyyətlə, xoşqadan falan, mən bir şey demək istəyirəm. Əgər bir insanın bir gül almağa, hansısa bir nəyəsə alıb gəlməyə gücü çatmırsa, bunu evlənməlidir ki? Deyən, kömək eləsin, onu müzakirə eləyərək, bura bax, deyək, bura bax. Malikə, niyə gəlmirsən ki sən? Sən niyə gəldin, Malikə? Ay Allah, bu qızdakı hüqqəyə bax. Bu da ki, dəhşətdir. Üzr istəyirəm, o söz var, razborkaya. Mən də istəməzdim gəlsin, ancaq üzünə durur ki, mən vurmamışam. Sonra dedi ki, bu vəziyyətdə bir xanım necə burada mübahisə apara biləcək, necə fikrini izah eləyə biləcək? Yox, heç danışa da bilməz ki. Bəzən insan çarəsiz qaldığında ədaləti ya da ki, gərçəyi artıya çıxartmaq üçün kiməsə sığınır. Məncə o, xoşqədəm xanıma sığınıb. Bu halı ilə, çünki səsini başqa cürə çatdıra bilmir. Ay Malikə. Bəli, onun üçün. Ay Malikə, niyə gəldin? Niyə özünü öldürürsən? Sən get burnunun şəkilini çəkirdilər, nə bilim, ekspertiza üçün bəzi şey. Bax, niyə, o xəstəxanada niyə gəldin? Mən efirdə gördüm, televizorda. Dözə bilmədim ki, gəldim. Mən buna bircə sual vermək istəyirəm ki, mənim günahım nə idi sənə qarşı? Sənə mən nə inədim ki, sən mənim aləmi dağıtdın? Bax, mən sənə nə inədim? Yayda gedirdim, kartonunu qazırdım, şuanına baxırdım, hər şeyə gelirdim, mən sənə nə günah işlədim, sən mənə bu günah oldun. Qaynana nə istəyirdi, sual verir sizə. O qaynana deyir ki, mən ona əlimi də vurmamışam. Deyir, küçələrdə dayanıb telefonlarla yazışır, deyirəm, ayıbdır, kənd yeridir, gəlinsən, gir içəri.
yalandı. Hoş geldin hanım. Mikrofonu yalandı. Gördüm. Hamısı yalandı. Mən onun oğlundan cayz almamış, heç bir iş eləməmişəm. Onun özü dövdü. Neçə dəfə özünü darvazaya çırpıb, özünü dövdü, saçını yorub, qonşulardan qovdu. Özünü bu günə sala bilməz. Gedin Mirsiyə. 10 dəfə mənim Mirsiyə verir. Geyir qardaşım vurub, bacılarım vurub səni döyüb. Öz-özlərini eləyib. Mən uşağım onu qayd eləməz. Mən şöybəyə Qızılala qanın içində getmişəm. Ay, bacım. Siyata, nə deyirsən? Xoşqadam xanım, sizi alladılar. Mən aldadılar. Bəli, sizi alladılar. Burada çox yalanlar var. Qızıl alaqanın içində getmişəm. Xahiş eləyirəm. Deyək ki, mən eləmişəm də onu. Düzdür, mənim boynumda qalıb. Bəli. Zeynəbi kim eləyib? Mənim qardaşım həmən o günü Gəncədə işdə olub. A, düzdür. Zeynəbi kim eləyib? Çıxartsınlar ortaya. Çox maraqlı. Şikayətçiyəm. O uşaqdan şikayətçiyəm. İndi ekspert yoxlasın görüm. Kim eləyib onun ağır cəzasını? Uşaq, yəni nəvəni kim döyübsə onun tapılmasını istəyir. Nəvəni kim döyüb, ağır ən oğlum döyüb. Bəli, analiz götürsün, görək kim döyüb o uşağı, kimin əlinizi çıxacaq. Uşağı ekspert eləyib. Sən bir parça uşağın canının qədrini bilirsən, o uşaq bizim qapımızda yekəlir. O uşaq sənin qapını tanımayır. Ay xanım, suala cavab verin. Uşağı kim döyüb? Uşağı kim döyüb, ona cavab verin. Uşağı kim döyüb? Baldır, uşaq burada bizim xəbərimiz yox idi. İminlə uşaq dedi ki, bibim döyüb. Uşağın dili var da. Xanım, xanım, bəxtən atası döymüşdü. Atası döyüb, uşaq özü döyüb. Ama ana deyir ki, ata Gəncədə olub. Sən bir evin tək gəliniydin. Niyə o hamamda yemək pişirməlidin, nəyə görə? Ay xanım, başqa şey keçməyin, siz bir dəqiqə dayanın. Xanım, bir dəqiqə dayan. Sənin qızının qulağını qopardıblar da, sən gedib ekspertlikdən gedirsən. Siz söhbəti başqa yerə çəkirsiniz. Bir dəqiqə dayan. Ay xanım, bir dayanın. Xoş gəldim xanım. Xanım, siz deyirsiniz ki, uşağı atası döyüb, düzdür? Hə, uşağı. Həmin vaxtda bunun atası başqa Gəncədə olub. Necə döyüb? Uşaq atası saat 2 idi evdə idi. Xəstəxanaya gəlmişdi. Sübut eləmisiniz bunu? Xəstəxanaya daxil oldu. Polis sübutum da var. Bu adam Gəncədə olub da həmin vaxt. Saat Gəncədə olubdu. Siz şimdi də dediniz ki, xanım özü döyüb. Siz bayaqlarım dediniz ki, bibisi döyüb. Uşağı çağırır. Gəldiniz siz atası döyüb, gəldiniz. Atam dedi döydü. Uşağın döydü. Sözünüz biraz üst üstə düşmür ha. Uşaq dedi ki, atam döydü. Ve bibi söyledi. Bəs bayaq da bunu bəbu döyü. Bibim de döydü. Bəs bayaq deyik. Uşaq deyir ki bibim de döydü. Xoş qədəm xanım. Sizden xahiş edilen o uşaqdan analiz götürün. Kimin əlinin izi var o da tutulsun. Mənim var mı? Mən tutulum. Qardaşımın var mı? Qardaşım tutulsun. O uşağı mənim qardaşım civinin 10 qəpiyinə kimi de son qəpiyinə kimi de uşağı xarış. Harada saxlayıb? O uşağa parmağını da vurmuyor. O uşağın üçün de bizim qapıda yekəli. Çox yalanlar danışırlar. Uşaqlar göğe əsrəkdə ölürdüler. Biz sağaltı. Xoş qədəm xanım. Qapınızda o uşaqlar böyüdür, böyüşmüşdürsə, bu bacınız da öləndə niyə baxmırsınız bacınıza da? Harada? Üç uşaq böyüdürüz, bacınıza da baxardınız. Niyə göndərdiniz döyülməyə? Bacıma da baxdım. Bacım dedi ailəmdir, dağılmasın. O gədəbəydən bilmirdik gəldiyini. Burada da bir dənə sual çıxır. Əgər bir insan orada davamlı şiddət görürsə, qulaq asın. Niyə gəlirdi qaynının evinə? Bir insan bir yerdə dəfələrlə çox üzülsən. Sən ki, mən o qadını mənim məhkəmə hədələməsi ilə. Yox, sizi bəyək o hədələyirdi ki. Bir dəqiqə deyən, ay xanım, məni hədələyən o qədər adam var ki, mənim vicdanım təmizdirsə, doğru yoldayamsa, hələ sağ olun. Məni kimi, mən ümumiyyətlə görmüşsünüz danışan adamı. Sağ olun. Bir dəqiqə. Siz görmüşsünüz ki, mən danışan adamlara fikir verəm. Yox, görmüşsünüz bugünə qədər. Elə bilirsən, səsim mi yoxdur, sözüm mü yoxdur, fikrim mi yoxdur? Mən işimlə məşğulam, işimlə. O qadın deyir, yolu açıqdır, Azərbaycan demokratik bir ölkədir, qanunlarla idarə edir. Buyurun, verin məni məhkəməyə. Hansı şeylərlə verəcəksən? Sənin döyülən gəlininə sahib çıxdığım üçün verəsən, əynində bir dənə ayaqqabısı olmayan, ayağında bir ayaqqabısı olmayan gəlininin ayağına ayaqqabı aldığım üçün məni məhkəməyə verəcəksən. Xəstəxanaya göndərib, dərmanlarını aldığım üçün məni məhkəməyə verəcəksən. Buyur, ver, mən gedəcəm məhkəməyə. Özdəki daha mənə, heç belə deyim də, Bakı Dövlət Universitetinin illər öncə hüququnu bitirmişəm. Düzdür, vəkillər kollegiyasının üzvü deyiləm. Amma özüm öz hüquqlarımı müdafiə edəcək, 15 ildir hüquq müdafiə edirəm, edəcək ən yaxşı müdafiəçi deyiləm mənəm. Elə olmasa hətta müdafiəçilər də müdafiə etdiyini mənim yanıma gətirməz. Bu xanım, nalayıq təşkilatı bilmir nədir, ona görəsin. Mənim bacım yaşıysa da sizin səbəbinizdə yaşayıb. Sizin səbəbinizdə sağ qalır. Çünki biz sizə o gecə, o videonu atmasaydı, o boyutda millətin qabağında, ekspertin, mühafizənin qabağında gəldi xəstəxanada. 5-ci gün axşamına tutdu, boğdu qaynənə. Mənim bacım əhyalım, and olsun Allah, əhyalım polis şöbəsinə qaçıb. Bu hadisə dəfələrlə təkrarlanıb.
Bir saniye. Təkrarlanıbsa çox üzr istəyirəm. Xoş gedəm xanım, xahiş edirəm. Xəstəxananın kameraları yoxlansın. Görək mənim anamın əli ona belə dəyibdi. Düz deyir. Burada çox yalanlar var, siz Allah. Kameraya baxılsın, düz deyir. Kameraya baxılsın. Baxılsın da. Xanım, sizin bacınız niyə ölübdür? Sizin bacınız niyə ölüb? Mənim bacım mı? Hə. Mənim bacım başında şiş xəstəliyi var. Ay, yalan danışma. Yalan danışma. Ən zəif nöqtəmə dəyib dolaşma. Yalan danışma. Dəyib dolaşma, zəif nöqtəmdir. Ölü mənim ən zəif nöqtəmdir. Mən dədə deyəndə bu dəqiqə ciyarım yanır. Bacı deyəndə ürəyim parçalanır. Mənim bacıma şərəf. Mənim bacım nəyə görə öldü? Başında şiş var idi. Bəzi anamın yoxluğuna dözə bilmədi. Mən danışma. Kemal Bey, yadınızdadır Sona Hanım, yadınızdadır Balakəndəki Günay, yadınızdadır İsveçdə öldürülən əri və qaynanası tərəfindən. Yəni demək istəyirsiniz ki, bu Məleykə də ölməlidir, sonra nə seyir məlisiniz? Ölməlidir demirik, amma heç kimi böhtən atmamalıdır. Yəni bu biraz vaxtında gəlibdir də. Əgər bir insan... Ay bir qoyun icazə verin, görək niyə öldürüb siz deyin, niyə öldürüb, kim öldürüb, bunlar öldürüb. Kimi? Bacını. Xoşba... Mən bilmirəm. Yox, sən niyə özündən soruş, özündən. Özü öldürüb, hadi. Bilmirsən, niyə sən Mustafa'nı de gəlsin. Özündən soruş, özündən. Bilmirsən, niyə danış? Niyə sən danış? Xoşqədəm xanım, açıq aşkar bunlar sizi alladır. Mənim anam onu xəstəxanada boğuşsa, kameralar var hər yerdə baxsınlar. Əgər boğuşsa, mənim anamı tutsunlar, aparsınlar. Xəstəxananın mühafizəçisi çıxardı bunu. Həkimə çağırdım, arzu doktor var. Xoşqədəm xanım. Həmin ismində dedim, həkim qadan alın, bunu çıxardım, bu xəstəmi öldürür. Həkim gəldi, xoşqədəm xanım. Mənim anam o uşağa sıçan dərmanı verirsə... Onu da dedi ki, heyf dedi, qızım yarımçıq qoydu sən. Sübut elədi, ay xanım, bax sizin atdığınız ortaya iddialar var. Xanım deyir ki, bunları sübut eləyin. Eləyə bilmirsiniz, burada bir dənə sual yaranır. Əgər bir insan davamlı bir yerdə şiddət görürsə, döyülmə görürsə, təkrar o evə niyə qayıdırdı? Cəhalət! Çünki yəsiz, yox, yəsizlikdən ötəyir. Siz nə durmuşsunuz? Bəs üç dənə uşağı qapınızda böyüdürsünüz. Alardı, imkan verməzdə. Dedi ki, yox, ayləmcə. Ramal bəy, icazə verin, Məlikə nəsə demək istəyir. Ramal bəy də da. Bəli, bəli, o sənə onların tərəfini saxlayır. Mənim nə anam var, nə atam var, nə də gedəsi qapım var. Bunun gedəcək yeri Mənim yiyəm yoxdur, ölübdür. Ata, anı ölübdür, haraya getməliyəm? İki gəlinin qapısına. İki gəlinin yanına gedim, mən də özümü belə şəbək gününə qoymağıma. Xanım, sizə bacınız deyək ki, bunun övladları mənim qapımda böyüyüb. Düz deyək, mənim üç övladınız bunun evində böyüyübsə, siz də gedib qala bilərdiniz, deyək bir yerdə. Yəzmə gəlin, yalan deyir, yalan deyir. Yəzmə qapısında böyüyü olmalıyam. Yox, indi... Yalan deyirəm, haqq ədalətdir. Ramal bəy. Gəlin belə məsələnin kökünə inək də. Bu sizin gəlininizdir, nəvələrinizin anasıdır. Niyə dolanmırsınız? Niyə dolanmırsınız? Axı siz, axı siz, axı siz anasız. Axı siz ağ bir çəksiz. Siz sağalmayan xəstəlikləri ana sevgisi sağaldar, açılmayan qapıları ana sevgisi açar. Yəni sizin alıb vermədiniz nə var axı? Niyə bunları barışdıra bilmirsiniz? Niyə bir mehribanlıq yarada bilmirsiniz ana? Doktor, doktor, valla o 9 ildir gəlib, 9 ildir mən milsələrdə çürüyürəm. Niyə? Nə sorur? 9 ildir səni kim polisə verib? Mən səni polisə vermişəm 2020-ci ildə, sentyabrın 27-ci. Yaşı 4 aylı hamilə uşağı necə öldürdünüz onun vətənində? Bacımın gücü çıxdı. Mikrofon. Balalarım qırılsın. İstədiyim ölsün. Əgər mənim əlim qabardı, 300 manata işləyirəm, Ramal müəllim. Bu kasıb adamdır. 300 manata işləyirəm.
Bilmirəm, qazır şığın pul eləmir. Mənim üşümürüm, haldadır, ayramam mənim. 300 manat almağın adam döyməklə heç bir əlaqəsi yox. Yox, deyir, üşümü deyir. Adam deyir ki, sübut elə də. Başa düşə bilmirəm. Ramal müəllim, Xoşqanam xan, bir dənə mən bir məqam deyim də. Ramal müəllim, ayramal müəllim, ay Xoşqanam xan, elə şeylər var ki, bunun sübut ehtiyacı yoxdur. Baxın, bu xanım bu ailənin gəlinidir. Və bilir ki, bu ciddi travma alıb. Nə qaynana, nə baldız. Bunun bir dərmanında kömək elədimi? Bir narahat olub gəlib bunun yanında oldu mu? Bunun sübuta ehtiyacı var, əziz qardaşım. Bu adam can çəkir, ölür. Sən təriflə, qaynana da yaxşıdır, baldız da əladır. Bir nəfər buna niyə sahib çıxmır, ay qardaş? Bunların gəlinidir də bunlar. Bunu sən sağalt, ondan sonra nə deyirsən deyirəm. Sabah bu xanımın başına bir iş gəlsə, əmin olun ki, ikisi də cavab verəcəyəm. Bunlar dua eləsinlər ki, bunun yaxşı. Ramal müəllimin versiyasını işirək. Sizcə nə olubdur Ramal müəllim? Ramaldan ədalətsiz yanaşma var. O qızı yad planetlilər gəlib döyüklər belə. Bu xanımı döydüyü sübut olunsaydı, mən deyərdim. Ay qardaş, nə sübut ehtiyacı var? O, mən də fikrimi tamamlayayım da. Deyirəm ki, qanun var, qayda var. Əgər bugünkü gündə bu xanımın döydüyü sübut olunsaydı, bu xanım bugün burada deyildi. Bugün bu xanım həbsiz olacaqdı. Hələ araşdırma gedirdi. Hələ araşdırma gedir. Nəyə görə biz bu xanımın üstə yüklənmişik ki, bu döyüb? Bəlkə araşdırma nəticəsində bəlli olacaq ki, həqiqətən də xəsarət yetirmir. Bir dəqiqə, Rüyənin qardaşını bıçaqlayan buraxılıb devə elə hər döyülmədə filanda həmən həbsxanaya atmırlar. Proses gedir, istintak gedir. Bəli, bəli. Ona görə də bunlar bu istintak getdiyi üçün buradadır. Bu belə. İkincisi, mən qonşulara müraciət edirəm. Kimdir haqlı, qoy müraciət eləsinlər, zəng eləsinlər. Valla Samir durub qaçacaq. Evlənməkdə yarı yolda qalmışdı işi Samir. Mən belə başa düşürəm, Sveta ilə bunları gördün, evlənməyəcəksən. Düz fikirləşmişəm, mikrofonu götür. Qaynan olmayacaq. Mikrofonu götür. Ver mikrofonu, Sveta, ver mikrofonu. Yəqin ki, haqlısınız, xoş edəm xanım. Sən Allah qaçma, qoy bu işi həll edəyim, sonra qısa bir aradan sonra davam edək. Kanal dəyişməyin. Qaynar xətlərimizi görürsünüz. Bütün problemləriniz və axtarışlarınızla bağlı həftənin 7 günü 24 saat sizlərə cavab veririk və axtarışda olan şəxslər var. Mən indi bir nəfəri göstərəcəm. O şəxsi tanıyıb, yaxınlarını tanıyıb bilən varsa dərhal bizimlə əlaqə saxlasınlar. Şəkli verin efirə, Şahin məlumatı, adını mən bilmirəm. Bugün deməli səhər saatlarında mənə atıbdılar. Tanıyan, bilən varsa, bu şəxsi tanıyanlar varsa xahiş edirəm dərhal, dərhal məlumat verin. 050-501-0147 və digər qaynar xətlərimizə şəkil bizə Rusiyadan atılıbdır, Moskvadan atılıb. Kömək edək, yaxınlarını tapaq dərhal, çünki məcburuq və digər ikili ekranlardakı axtarışlarımızı görürsünüz. İnanın mənə ki, mən şok yaşayıram Cahit Şapkazım. Aklımda təkcə bir sual var. Bir adam biz bunu müzakirə edirik. Mən də bəzən soyuqanlığımı pozdum, səsimi yüksəltdim, amma anamız çox təmkinlə danışır, çox aramla danışır. Yəni, ilk nümayiş etdiyi davranış çox təmkinli bir insandır. Yəni, mən də inanmaq istəmirəm ki, ana elə bir şiddət göstərsin. Çünki biz bəzən zid fikirlər, bir dənə sözümü deyim ana, biz zid fikirlər, Təzə gələn kimi apardılar, misal verdilər. Mənim yerimi Mən sadəcə sözümü... Mən sadəcə sözümü... Toy elədim, qızıl aldım. Sözümü bitirmək istəyirəm. Qabaq dəstə aldım, dədəsi də sağ idi. Sözümü bitir. Anasının əvəsi də sağ idi. Yaxşı, toy elədim, qızıl aldım. Hanı qızılları? Urvatdadım. Odur mu mənim bu xeyrim? Yəni... Odur mu mənim bu xeyrim? Odur mu mənim bu xeyrim? Yəni bunu... Özünü öldürmə, ay qadın. Odur mu mənim yaxşılığım? Odur mu əlimin qabağından ona toy elə O evdə bu yaşamayıb axı. Niyə yaşamır? Əl damında yaşadırsan bunu. Ay doktor, ay doktor. Mən işə gedib gəlirəm, mənə ev qadını döylər. Mən çox kişiyəm. Gəlirəm. Deyirəm, az buranı yazıb indi. Az buranı yazıb, belə deyir, yaz. Səni saymıram. Şəkillər efirə, amma ekran tamaşaçılara vermə. Sən kimsən? Mən də axırı qabaq evə köçürdüm, dedim ki, zibilinin üstündə doktor. Qoy bir dənə doktor, bircə dəqiq, o şəkili bir dənə ver, doktor, davam eləyəsiniz. Bunlar əlbəttə... Doktor indi gəlir, doktor indi misələr baxdır. Aaa, doktor indi hər gün polis edəmi, kömək elə onu mikrofonu. Ay millət, baxın, görün. Ay evi babam, 9 milyona ben. 9 indi ben çürüyürüm. Şekilleri var. 3 defa, bir defa kaçırdan da çürüyürüm mesela. Özlerini döv,
özlerini döv yürüp bilselere kaçır. Bilse kendi kaynaklarından bilseye giderdi mi? Yalan danışmıra. Yalan danışmıra. Anlatasına ne helal. Yalan danışmıra. Şekli verin. Yalan danışmıra. İmkan verin. Hayır. Doktor probleminizdir. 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 Şekli verin. Allahsız danışır. Niye Allahsız danışır? Ay milleti niye Allahsız danışır o? Niye benim karşımda dolaşsakını? Niye ben... Mənim bacımın günahı neydi onu deyin. Bir dəqiqə sakit durun. Görək doktor nə deyir. Sakitcə bir dəqiqə. Məncə doktor daha demək istəməyəcək. Yox, Əl-Osman bəy zəhmət olmasa onu çıxardaq çölə. Çıxardaq doktor çünki mani olur. Əslində anamızın ürəyi doluymuş. Mənim demək istədiyim o idi ki, anamız çox təmkinlidir. Bu ana qədər çox təmkinlidir. Anamız çok temkinliydi son ana kadar. Biz ne kadar da zıt fikir bildirsek de sesinin tonunu yükseltmeden, heyecanlanmadan sakit sakit temkinle danışırdı. Olabilsin ki aile sabahda yoktu ama sabahta bir insan kimi temkinle danışırdı. Bütün bayat dedikleri menşet problemlerdi. Benim ne yaşım ne tecrübem bunları müzakere araştır. Etmeye yetmez. Sadece üzülerek bakarım ki bu kadar menşet problemleri bugün de 2024. yılda ülkemiz inkişafla yüksek tempilerle inkişaf ettiği anda hele de biz bunları müzakere ederek. Ben çok eminim ki Xoşgedəm Hanım'ın səyləriyle bu aile yine de az da olsa mehribanlığa kavuşacak. Çünkü ananın danışıq tərzindən son hədddə geldiğini hissetti. Çünkü bu ana kadar təmkinle yavaş yavaş aramla danışırdı. Ama son hədddə geldiği için partladı. Ama yine de sözünde danışığında ben açığı agresiya görmürəm. Belki de ben yanılıram. Bu təmkinli abirçə insanın şiddet göstereceğine de inanmıram. Ve öyle bir torpaqdan gelir ki, bu insanlar öyle bir torpaqdan gelir ki, o bunlar... öz uşağını, öz birinci yoldaşının uşağını dekdoma koyan bir anadır. Bu benim daim, öyə daim, daimin ikinci arvadıdır. Gedib Xoşgedəm xanım tapmışdı o uşağı. Bəli, düzdür. Kimin? Öz birinci uşağını dekdoma koyan bir anadır. Ana dediğin göydə gedən quşu uçar, gətirər uşağına yedirər ki, o mənim evladımdır. Sənin öyə qardaşlığın hanı? Hardan? Mənim anamı özü tapdı. Sənin qardaşlığın hanı? Bizə müraciət eləyib, hətta görüntüləri də var. Mənim anam aparıb dekdoma uşaq tullamayıb, atasına verib. Atasına verməyib, dekdoma tullayıb, dekdomdan gəldi tapdı uşaq. Sakit ol. Niye sakit olma? Niye döydün? Kimse kavanda başım kölgeli değil. 64 yaşında arvadı niye döydün? Ben bir şapalak vurdum. Niye döydün? Senin beşinizde niye döydünüz? Üç kardeşin beş bacısınız.
Özünüz dövsünüz onu. Bir dəqiqə. 64 yaşındakı xanımı bir şapalaq vurmuşam. İt kimi peşmanam. Bir şapalağa. Getdim niyə zaprovkanın qabağında diş üstə çöktüm. Ramal bəy, xahiş edirəm. Xoş gədəm xanım. Bunu anadan fəsiqə istədi. Mən bura gəlməyəcək. Olmaz sadə. Xoş gədəm xanım. Dörd bacıdırlar. Dörd bacısı. Bax, biri bu, bundan sonra üç dənə bacısı. Bir dənə də qardaşının yoldaşı. Beş qadın mamamı döyüblər, təpişirlər. Başı dombalıb. Bura xəstədə onun ağzı əlmişdi. Bura onu iğnə dərman zorla ağzını düzəltdi. Bundan çətin deyil. Sən dedin ha ki xəstə. Bundan çətin deyil. Ay qadın, sən dünyanı dağıdansan, hamısının günahkarı sənsən. Elə sən nə o bacını vaxtında gətirib sahib çıxmamısan, nə də dilinə sahib. Elmir bəy, indi bu qadını öldürəcək. Bəli, o da günahkar. Elə qışqıran adam idi, bacın birinci dəfə döyüləndə, uşağı salınanda sahib çıxardı. Gücüm çatmadı. Sakit dur. Onda bəs sən belə güclənmisən? Beşinci gündən mən yuxusuz. Sakit dur bir dəqiqə. Elmir bəy, bircə dəqiqə. Mən düzdərdəyəm, beşinci gündən. Sən deyirsən sana ki, o xəstəlik. O xəstəliyin adı. Əlüsman bəy çağırın bir dəqiqə. O xəstəliyin adı Dağıstanın xalq artisti xəstəliyidir. Yəni biləsən, o danışıqlara biz heç nəyə inanan deyilik. Yəni bunlar deyirsən Dağıstanın xalq artisti. Bəli, bəli, əlbəttə. Müəllim kağızları var. O düz deyir də sənədləri var. Xəstədir, müalicə olunduğu nə qədər. Şeylər var, alimli adı var, fəlsəfə nə bilim doktoru. Bəli, bəli, bizim ki, o saxta nə bilim, bir də eşidirəm ki, Ukraynada müharibə gedir, Ukraynada fəlsəfə doktoru adı. Eynən, eynən. Oxforddan, xoşqədəm xanım. İngiliscə bir dənə hərf bilməyən adam var, Oxfordda PhD alıb var. Bəli, bəli, alo, salam. Salam, xoşqədəm xanım, sizin Nərətəliyə Sərtəpədəndir. Sahak, bəli, nə demək istəyirsiniz? Mən demək istəyirəm ki, bu mələkə həqiqətən onun haqları orada tapdalanır. Sadəcə mən prosto bağlana bilmədiyimə görə özümü pis hiss edirəm. Mənim adım Pərvindir, Zərinə anonimlik qorunsun kim olduğumu orada adım. Yo, anonimlik də qorunmadı, efirdəsən, hamı da eşitdi adını. Bilinsin, qoy bilinsin, mən çəkmirəm. Sadəcə mələkənin həqiqətən haqları orada haqlıdır. Yəni qaynana səhv deyir, baldız səhv deyir. Bəli, bəli, o bununla bir dəfə deyil, bununla bir neçə səfərdə o insan döyülür və onun haqqı, polis onun haqqını tələb edir. Aydın, aydın, yaxşı, yaxşı, çox belə vaxt gedir, ona görə mən bir dəqiqə uşaqla bağlı Niyamətdinin dostu deyəcəkdi ki, uşaq deyirlər ki, ata tərəfindən döyülüb, indi siz eşidin, görün ki, uşaq ata harda olubdur, görək nə deyəcək, amma inanıram ki, doğruları deyəcək, buyurun. Alo? Alo. Alo, məni eşidirsiniz? Bəli, bəli, eşidirəm, buyurun. Orada xoşqadım xanım, hər kəs salamlayırıq. Aha, buyurun. Mən Namərdinin 15 ildə dostuyam. Tamam, dostusan çox gözəl, çox əyalət, çox pakizə. Bu uşaq Niyamətdin tərəfindən döyülüb, yoxsa... Xanım, mən qısa bir fikir bildirim. Qısa denən, hə, qısa. Onların Şəmkir, Bakı, Qazaq trasınla evləri cəmi 200 metrdir. Orada 100 dənə qonşudan da soruşsanız, onları heç kim pisləməz. Normal oğlan olub. Mən Namərdinin adına deyə bilərəm ki, Namərdin... Tamam, qaq, bu bəy tərifini qoy kənara. Mənə hal-hazırda Niyamətdinin toyun eləmirəm ki, burada bəy tərifi deyirsən. Mən deyirəm ki, bu uşağı... Ata mı döyüb, yoxsa həqiqətən də bunun ailəsi Svetlana, ana doğru deyir, həqiqətən mi ailə özü uşağa xəsarət yetirir? Sizdən çox xahiş edərdim ki, onların üç dənə evlatları var. Onlar münaqişə bəş verib, dava düşüb, onları ailəsini dağıtmaq olmasın, onları bağışdırmaq lazımdır. Üç dənə körpəz balaları var. Kim kimi döyüb, kim kimi xəsarət edib. Siz indi bura nə üçün zəng eləmişsiniz? Barışıq üçün, yoxsa Niyamətdin uşağını vurmadığı üçün? Namət uşağını heç vaxt vurmaz, onu alın və mən əlimi Qurana basa bilərəm. Həmin gün Niyamətdin haradaydı, qardaşım? Mən istəyərəm ki, onlar bağışsınlar, onlar normal ailə olub. Heç nədən o dağılmağını heç vaxt heç kim istəməz. Də rəfiqəm zəng eləsə mənim aybım örtə. Mən bir söz almaq istəyirəm. Bu bəzi qurumlar var, Ailə, Uşaq və Qadın Komitəsi. Yəni bu verilişin ünvanını bəlkə sabahda yetməyən, maliyyə vəziyyəti aşağı olan, sizi hər komitənin başı görən insanlar var. Düşünür ki, hər şeyi xoş qədəm həll eləyir. Amma bu veriliş çərçivəsində bizi izləyən, bəlkə bu hala gələn minlərcə qadın var. Onlar eşitsinlər ki, belə bir komitə var. Ailə, Qadın və Uşaq Haqları Komitəsi.
nömrəsi var. Mən halbuki oranın nömrəsini, qaynar xəttini bilmirəm. Yəqin ki, onların Gədəbəy şöbəsi də var. Yəqin ki, onlar da izləyirlər. Ya da ki, bu veriliş çərçivəsində bu kimi hallar olanda oraya müraciət göndərmək lazımdır. Bu veriliş çərçivəsində. Ay, təcili özünü pis hiss elədi. Özüm pis hiss elədi qız. Şey gətirin. Tez. Allahım. Qaytardın. Mən geri aparım özel xəstəxanaya qoyum, cibimizin pulunu verək. Bu o xəstəxanada qalmalıydı da. Bu adam ürək bulanması, bu adam qusma, bu adam yata bilmir, bu adam işığa baxa bilmir. Siz necə yəni bu boyda travmalan bir adamı evə rahat şəkildə buraxmışsınız? Sadəcə olaraq demək istədiyim odur ki, bu veriliş çərçivəsində əlbəttə biz ailələri barışdırmalıyıq. Əlbəttə ki, bu cürə məişət problemləri bu hala gəlməməlidir. Bunu yansıtmalıyıq insanlara ki, biz danışaraq vəsələrini həll etməliyik. Şiddət olmamalıdır. Amma eyni zamanda qadın, ailə və uşaq dəstəyi komitəsi var. Bu komitənin o qədər uzun adı var ki, doğru səsləndirə bəlkə də səsləndirmirəm. Onların qaynar xətti olmalıdır. Bütün bölgələrimizdə qadınlarımız bilməlidir ki, belə bir komitə var. Dərdinin deyəcəyi bir ünvan var. Sadəcə Xoşqədəm xanımın verilişi ya da ki, polis idarəsi deyil. Çünki polis idarələrinin başqa digər ciddi əhəmiyyətli işləri var. Bu məişət problemləridir və minlərcə qadın var. Bu komitənin qaynar xəttinin olduğu və bölgələrdə də olduğunu izləyicilərimizə çatdıraq. Dövlətin belə bir qurumu var. İnanırsınız, mən onları yalvarıram ki, gəlin efirə, heç olmasa təbliğatınızı aparın da, pulsuz, parasız sizə şərait yaradırıq da, çıxın. Amma gördüyünüz kimi, mən bu Ramal uşaq məsələsi çıxmış da, ondan sonra mən özüm təklif etdim ki, sığınacaqlar olmasın. Uşaq evləri dünyanın heç bir yerində artıq uşaq evləri praktikası arxa planın keçmişə keçir. Himayəçi ailələr var. Və sonradan mənə ki, Şahin Efirə də verə bilərsiniz, Sosial Xidmətlər Agentliyindən necə gözəl mənə bir rolik göndərdilər ki, orada izah edirlər o uşaq evlərində uşaqları götürmək istəyən himayəçi ailəsi nə deməkdir, hüququ, necə götürə bilərsiniz. Bax, onu mən öz ana səhifəmdə də paylaşmışam. Uşaq evlər, sığınacaqlar ümumiyyətlə dövlət nəzarəti altında olmalıdır, mərkəzləşdirilmiş kameralar. Uşaq evləri də hamısı Sosial Xidmətlər Agentliyinin. Daha yoxsam, dediyim kimi, mən bunu hər dəfə vurgulayacağım, ama bilirsiniz, Ramalın işi ilə də bağlı müraciət etmişik, cinayət işi açılması ilə bağlı bugün bir çox o məsələlərlə bağlı araşdırmalar gedir. Həm Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edilib, burada demədiyim uşaqlar tərəfindən, ailələr tərəfindən demədiyim, adlarını efirdə görmədiyiniz. Ona görə elə qadın məsələləri ilə də bağlı, ailə, qadın, uşaq problemləri üzrə Dövlət Komitəsinin nümayəndəsi daim təbliğata aparmalıdır. Bu belə mən tez bir dəqiqə istifadə etməlidir. Bəli, əlbəttə ki, əməkdaşlıq etməlidir. Onların baxdığını bir dəqiqə izləyək Əli Osman Qədimbəylinin süjetini, çünki bağlantı var efirə, kanalı dəyişməyin, izləyək. Mənim bir sol tərəfdə ağrılarım vardı, verirdi qoluma, sol qolumu, sol qolum çeyirdi, tutulurdu, küt ağrılar var idi, sıxılmalar olurdu. Gəlirdi doktor, ağrı olurdu məndə, verirdi qulumcuma, qulumcumdan verirdi qoluma, bax, bu qolumun bax, bu hissələri, ən çox ağrım olurdu bu hissədə. Verirdi qoluma, sonra bu barmaqlarım çeyirdi. Ondan sonra qırıcı olan hissədə onurğama verirdi ağrı. Əməliyyatdan qabaq əllərim, bir sol qolum təmiz ölmüşdü, işləmir. And olsun Allah, əməliyyatdan 2 saat sonra mənim əllərim qəşəkdir, işlədi, özüm normaldır ben. İşləyir, əllərim normaldır, əladır, yəni yaxşı. Şükür, Allah şəfa versin. Allah köməz olsun, Allah sənə az olsun. Xəstəmizin boynunda 6-7 fəqrə səviyyəsində disk yırtığı vardır. Mikroskopik olaraq boynun ön nahiyəsində daxil olduq və disk yırtığını xaric edərəkdən xəstənin 6-cı fəqərə və 7-ci fəqərə arasında təzə yeni bio disk qoyuldu. Bununla da əməliyyatımız qurtardı və bundan sonra xəstədə bir daha burada eyni yerdə yırtıq yaranmayacaqdır. Təşəkkür edək Əli Osman Qədimbəyliyə. Xəstəmizin boynunda
Böyük bir qrijas vardı. Boyun qrijaları %90% hallarda müalicə ilə sağalır. Bizim hospitalda xüsusi yeni gətirilmiş robotik lazer vardı ki, lazer vasitəsilə əməliyyat olunmadan boyun qrijaları aradan götürülə bilinir. Amma %10% xəstə qrupu vardı ki, bunlarda xəstənin qolunda ağrısı, uyuşması varsa, getdikcə gücü zəifləyirsə, müalicə tabi olmursa mikroskopik əməliyyat edirik. Boynun önündən təzə bir disk qoyuruq və bununla da əməliyyat sonlanır və eyni yerdə bir daha xəstədə yenidən disk yırtığı yaranmış olmur. Təşəkkür edək, Əli Osman Qədimbəyliyə. Medera Hospitalındadır. Bildiyiniz kimi müraciət edin, icbari tibbi sığorta ilə əməliyyatlar mümkündür. Eyni zamanda Lənkəranda olacaq oktyabrın 19-u, 20-si, Gəncədə isə noyabr ayının 2-si, 3-ü. 055-296-66-68 əlaqə nömrəsi və Medera Hospitalında bir çox tanınmış doktorlarımız, qulaq-burun-boğaz cərrahı Azər Əbilzadə, yanında aksiyalar var. 055-230-32-90 əlaqə nömrəsidir. İnvaziv radioloq Profesor İsmail Caymaz, yeni yaranmış venöz trom diabetik və digər ayaq yaralarındakı damar problemlərinizlə bağlı 070-840-10-66-ya zəng edin. Bu aksiyalardan yararlanın. Nevroloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Sabahda studiyamızın qonağıdır. Uşaqlarda, böyüklərdə nevroloji problemi olan panik atak, baş ağrı, migren, epilepsiya, bel, ürəyinizdə ağrılar ki var, bunların bir çoxu nevroloji ağrılardandır. 050-363-10-02-yə zəng edin. Zob doktorumuz Xəqani Həsənov həftənin 5 günü sizləri Bakıda qəbul edir. Sən axtarır amın adından zəhərli zob, düyünlü zob, hamiləlikdə zobdan əziyyət çəkənlər müraciət etsin. Və buradan da xüsusən Balakənə deyirəm ki, 12 oktyabrda Balakəndə olacaq. Şəkidir, Qaxdır, İsmaillıdır, Oğuzdur, Zaqataladan olanlar müraciət etsin. 17 oktyabrda Gəncədə olacaq. 18 oktyabr Sabirabad, 24 oktyabrda Tovuzda, Əyyubluda yerləşən Central Hospitalda olacaq. 050-603-81-82 zob doktorumuzun əlaqə nömrəsidir. Bizim vertebroloqumuz yeni bizim komandaya qoşulmuş, amma fəxr edirəm ki, belə bir peşəkar doktor Almaniyada təhsil alıb gələn, özə mənim gözüm gözəlim Naxçıvanın gözəl peşəkar doktoru, gözəl qızı Naxçıvan doğumlum Röya Musayeva bizimlə birlikdə skalyozdan, kifozdan, ondan sonra çanaq deformasiyaları, yastı pəncəlik, qamət pozğunluğu, sonra əzələ zəifliyi, serebral ifliç, inkişaf geriliyi olanlar müraciət etsinlər. Bakıda sizləri qəbul edir. 055-972-29-39 əlaqə nömrəsidir. Bu arada, əziz Gəncə əhli, sizə mən dünyaca məşhur vertebroloq Röya Musayevanı 26 oktyabrda göndərirəm. Gəncə və Gəncədən yaxın olan rayonlar gəlsinlər. 2 noyabrda da Bərdədə olacaq. 055-972-29-39 əlaqə nömrəmizdir. Bizim ən böyük aksiyamız mövsümün öz nöqtəsini hər zaman illərdir vuran Cahit Şahbazovun yanında aksiyalarımız var, amma doktoru narahat etməyin, çünki dünyanın hər tərəfindən ora gələnlər var. Sənax Darramın adından gedənlər buradan gedəcək. Deməli, mirvari suyu, qara su əməliyyatı yaşlı insanlarımızda 100 nəfər hələlik əməliyyat pulsuz olacaqdır. Ona görə 050-501-01-47-yə zəng edirsiniz, qeydiyyatdan keçirsiniz. Sabah uroloq-androloqumuz Bəxtiyar Hüseynov da studiyamızda olacaq. Uroloji-androloji problemi olanlar 055-694-40-50-yə zəng edin və telefon xəttində kim var Şahin? Qaynana studiyaya sən Allah denən davə eləməyəcəksən, sən gəlsin. Bəlkə onu otuzdurum Cahit bəyin yanında, elə tez-tez əlindən tutsun, sakitləşsin. Amma yazıq Cahit bəy elə eləyəcək, Cahit bəy özü qaçacaq. Samir, fikrindən vazgeçməmsən, mikrofonu ver ora. Ver ora. Reklama çıxırıb. Ay, ay, çıxaq da Şahin. Qısa bir aradan sonra Nuray etiraflar edəcək. Samir evlənməyin son həddində dayandı və Nuraydan üzr istəmək üçün bura gəldi. Nələr olacaq, kanalı dəyişmirsiniz? Qısa ara. Ekranlarda axtarışda olan şəxsləri görürsünüz. Moskvadan bir şəxsin şəkili atılıbdır mənə. Yaxın qohum əqraba kimsə bizə baxırsa dərhal bizimlə əlaqə saxlasınlar. Xahiş edirəm, şəkil ekrana verək. Ay rejissur, ay rejissur, ay rejissur, ay rejissur. Bak, gördüyünüz bu deməli
şəxsin yaxınları axtarılır. Çox vacibdir. Dayanmayın, şəkili çəkin, qohum əqraba tanıyıb bilən varsa 055-101-0147-yə zəng etsinlər. Hətta bizim sosial şəbəkələrdəki hesablarımızda da paylaşın dərhal. Çünki çox önəmlidir dostlar. Deməli, axtarışda olan şəxslər və... Ay xanım, gəldiniz, nə təkliflə gəlmisən? Qoy bunlar evləndirim, daha evləndirim deyirəm. Bunlar evliliyin son həddində, toy olacaq günü bu adam ayrılıb, indi gəlib üzr istəməyə, indi gəlib ki, bir ana kimi ona kömək eləyim. Elə bu sənin məsələnlənsə bu yazıq qaçacaq, məncə sizi görüb qaçacaq. Necə? Ala gör. Ala gör, hə. Başda yaxşıdır, insanı tanıyıb alarlar. Alandan sonra başını balalara milsələrdə çürməz. Necə? Valla, gərək tanıyala. Siz nə bilirsiniz ki, tanımırlar? Gərək tanıyay, evlənən tanıyala. Ana, bəlkə nə təklif eləyək? Yox, bir dəqiqə, yox, hələ bir Samirin məsələsidir. Yox, sizin baldızınızın qızı idi, tanımırdı. Bir dəqiqə, Samirin məsələsidir. Deyir ki, dayandırsa yaxşıdır. Niyə dayandırsın ki? Xalqın üçünə, onsuz da Zülfiyyə xanım dünənlərin Samir, bütün tamaşaçılar, bir dəqiqə, bütün tamaşaçılar deyir ki, üzün açsınsa. Əslində, Samir üzünü aşmalıdır, bəli, Samir üzünü aşmalıdır. Razısınız mənimlə, tamaşaçılar və burada... Samirdə üzünü açacaq qədər cürət yox. Ay, Zülfiyyə xanım, bunu siz mən deyirəm, elə deyirsiniz. Açmayacaq. O cürət məsələsi deyil. Hələ Samir, gəlin. Mən düşünürəm ki, hələ gəlin, biz onu dənə... heç düşünməyək, hələ bəs, bəli. Mən inanmıram, buyurun, Ramal. Mənim Samir, düşün. Çünki əgər gəlmirsənsə, bir ana kimi mənə sığınmısansa, yəni, həqiqətən də burada sənin güclü nəyin var ki, üzünü qapadırsan, buyur. Mənim təklifim ondan ibarətdir ki, Xoşqədəm xanım, burada xanımı döyən, yəni deyilənə görə də yoldaşı deyil. Bunların da üç övladı var. Mən deyərdim ki, bunlar barışsınlar. Xanım da, bax, qardaşınızı sevirsiniz, Svetla xanım. Ailəsinin dağılmasını istəmirsiniz. Mən sizdən xahiş eləyəm, gəlin, üzr istəyin, barışın. Yəni, sizə də yaraşan bu olar. Gəlin, biz sizə ətərim. Mən bilirəm ki, siz çox gözəl insansınız. Yəni, ana da baxdım ona. Heç kim istəməz ki, ailəsi dağılsın. Bunların üç övladı var. Gəlin, üzr istəyin. Siz böyük adımınızı atın. Geri qalanı onlara bıraxacaq, görək necə olur. Yazıq Samirin məsələsi yenə qaldı. Hə, Svetlə xanım, gəlin. Ayramal müəllim. Mən istəyirəm, mənim nəvə məldə bilir. Yəni, üç dənə övlada görə, biz də bilirik, əmin, indi nə olacaqsa olacaq da. Amma bu xanım gəlsin bir dənə üzr istəsin. Bax, qardaşının xatirinə. Üç dənə övladın xatirinə üzr istə, bunlar da barışsınlar, biz də bunlara dəstək verir. Xoşqədəm xanım, ayrı yerdə qalmaq istəyirsə, qanunlarına lazımsa dəstək verir. Həyəcandan mən ölürəm sən nədən? Ana orada etiraz edirdi. Keç kimi etiraz edin, bu gözəl insandır. Ay xanım, siz ortalıq qatırsınız. Bu bacı istəmirəyə, bunlar barışsın. Əsir yox, siz yəni, bax, problemi yaradan sizsiniz burada. Bir bacı, bu insan üzr istəməyə gəlir bura. Gəlir də üzr istəməyə. Siz niyə icazə vermişsiniz ki, bu üzr istəsin? Ona mikrofon verin. Ay xanım, döyməyin. Baxın, gör nə deyirəm. Mən barışmaq istəmirəm. Bunlar da mən əməl... Onun da qara paltarıya verin. Yoldaşınızı döyüb siz yoxsa yox? Yoldaşınızı. Onlar qızışdırıb döyüb. Mən sizə bir dənə söz deyim. Pis və ya yaxşı. Sizin üç övladınız və sizin həyat yoldaşınız. Biz də dəstək veririk, ayrı bir yerdə qalın. Yaşayın, üç dənə övladı böyüdün. Harada saxlayacaqsınız? Üç dənə övlada bu xanım sahib çıxa bilməyəcək. Sizin övladınız qalacaq ortada. Siz gütsüz, tək. Necə böyüdəcəksiniz bu evladları? Üç dənə övladı necə böyüdəcəksiniz? Xanım, mənə izahını verin görüm. Bunun üç dənə övladı necə baxacaqsınız? O nə tər uşağını, mən uşaqları razı keçirəmcəm, niyə tər verir? Keçmirim, bunu döyən də həyat yoldaşı deyil. Onun atası dəfələrcə kirədə aparıb saxlayıb. Kimin atası? Birinci dəfə uşaq ana bətində, rəhmətə uşaq keçəndə apardı kirədə saxladı. Niyə qaytardın, gətdin? Qaynana nə deyil? Bilirdin ki, ananla gəlin yola getmə. Tamam, biz bunu dəstək veririk. Gəl, ana gəl, gəl, dur gəl, sən də gəl, gəl, böyüklük göstər, gəl görək. Kirədə idilər xanımlar, niyə getdin, getdin, dolanırdı da, pisdən yaxşıdan dolanırdı. Siz o dərəcəyə gəlməyəcəksiniz, ayrı yaşayın, üç dənə övladınızı böyüdün. Yəni, mənə elə gəlir ki, ay Ramal müəllim. Elmira, durub baxdığına kömək elə qadına. Ramal müəllim, mənə elə gəlir ki, bu ailənin barışmasında bu bacı ilə o baldız iştirak eləməsə, bacı və baldız qarışmasa və ailə ayrılsa, yaşaya bilərlə.
Çünkü kaynana çöldə söhbətlər de biraz gəlinlə kaynana xarakteri tutmaya bilir. Çok istəyirəm ki bizim değerli tamaşaçılarımız da sən axtarıramın Xoş gedən Baxşəliyevanın Instagram hesabından yazın. Siz de Ramal Bey kimi düşünürsünüz ki döyülən bir gəlin kaynananı ve baldızı bağışlamalıdır ya yox. Yazın öz fikirlərinizi Xoş gedən Baxşəliyeva ve sən axtarıramın hesabından. Buradaki tamaşaçılar ne düşünür? Siz razısınız o barışığa? Razısınız? Elinizle işare edebilirsiniz. Yok diyenler? Burada sual verirler. Yok diyen ha, gelip kömeyi böyüdeceksen 3 tane övladı. Ay hanım başa düşmek lazımdır ki bunu döyen yoldaşı değil. Yoldaşın ne günahı var? 3 tane uşağın ne günahı var? Bak, baldızlar aradan çekilmelidir. Ne tel koymuram? Ben bunu çağırdım, ben döydüm, getirdim. Bunun özü o vaziyette. Polis beni niye çağırmalıydı? Bir de. Uşağı atadan, anadan ayrın sizsiniz. Ne tel gördüğümü? Ben bunu buraya zulüm çekeceğim. Bir dakika, bir dakika. Ne inesin, göndersin. Öldürenden sonra İki gelip siz. İki deme gönderdi. Öldürülenden sonra. Sen bu ne olursan ki fiyatı varmışsın. Öldürmesi işim oldu. Bir saniye. Ay kadın sen bir dakika sen de. Ay kardeşler, bircə dəfə təsadüfən, heç nədən, istəmədən, itələsə, başı yerə dəysə, ölsə, çıxıb ona cavab deyə olacaqsan? Kimi tələsə? Baldız. Xoşqalam xanım. Bunlardan ayrı, qoy ayrı yaşasın. Tələmir, tələn özüdür. Dayan da, bunları ayrı qoyun yaşasınlar, bunları da qarışmasın. Görün onlar nə qədər yaşayacaq. Baldızlar aradan çəkisin. Rekert odur, bak. Ay xanım, ay xoşqana xanım, deyirəm ki, evin kişisindən başqa hamı qərar verir. Bu evin kişisi hardadır? Reket sənin qızındır, mən döyləm. Reket, bax o reket. Reket, reket bacını niyə bıçaqladı gəldi qızım? Hasını? Hasını bıçaqladı. Bacını, kaynanasını niyə bıçaqladı gəldi? Xoşqana xanım, o məsələ ilə də bağlı mən aydınlıq gətirmək istəyirəm. O qonşundur deyə sən tərəfdəyəcək. Yox, mən tərəfdəyəcək. Ramal, deməli sənin qonşundur. Ramal müəllim, mən hiç gözləməzdim sizdən. Siz demək gərəzli tərəfsiz, maraqlı tərəfsiz demək. İmkan verin, imkan verin. Bu Cəbrana, imkan verin, qovunda mən yerinə yetirim. Xanım Şəmkirdəndir. Reket sən qızı getdi. Reket sən qızı. İmkan verin. Bax, reket sənin qızındır. Bax, gör mənim nə günahı var. Abi, yazıq kişinin də nə günahı var. Ay, xanım. Burada bax, mən olmazsınız. Baxın. Baxın, gör mənim nə günahı aldı. Haa, bunlar. Vay, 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 vay. Ay, Allah, sən sağ. Xayiş edirəm, olsun. Xoşqadam xanım. Oturun. Birinci növbədə bu... Oturun, qardaş, zorla. Barışıq yoxdur. Ramal Bey düzgün danışmıram. Yer mənim qonşumdur. Nə təhlənişsin? Mən sizi təhqir eləmirəm. Xoşqadam xanım, bu kənddəki söhbət məsələsində mən onu aydınlaşdırmışam. Orada bıçaqlanma hadisəsi də olmayıb. Yəni bu bir mənalı. Şər atıram onda. Bəli, bəli, şər atsız. Onda həmən xanımın görüntülü yığa baxaq. Yetirmişəm, ay xanım, görüntü yox. Sən döş qəfəsinə baxdın, burada bıçaq izi var. Ay xanım, mən gedib cağmatın döş qəfəsini açıb baxasıyam. Bəli, nədən deyirsən qaydın? Yolda qanun var, qayda var, elə şey yox. Qanun qaydanın qəfəsində baxış edir. Mən deyərdim ki, bu baldızlar, xüsusilə də bu baldız, aradan çəkilməlidir. Mən Sartəpədə olan bu posanlıda olur. İmkan vermiş sizə? 12 ildə mən bir dəfə bunun qapısını açmışam. Yox, yox, siz imkan... Xayiş edirəm, icə, mənim mi digər mövzularım var? Necə? Mən deyirəm ki... 12 ildə mən neçədə və qapına getmişəm? Bu görüntülər sizində, amma efirə verməyin siz Allah. Sən deyirsən, gəlini bunun üstə danlamısan, ver efirə. Bu sizin evdir, bizi atıbdılar. Bəli, bəli, bəli. Gəlini bunun üstə danlamısan. Bəli, paslarını da danlayırım, bəli, bəli. Bax, o sizin evdir. Deyir, oradan çıxardı, burad olub. Bax, o da mən duramam. Bu onun yaşadığı yekə evdir. Bu onun yaşadığı yekə evdir. Mənim bacım Əldamında olur. Əldamıdır, ay xanım, bu. Mənim bacım Əldamında olur. Bu onun yaşadığı yekə evdir. Ay xanım, sən burada yaşamırsan. Bu evdə kim yaşayır? Duram burdum. Hə? Bunlar mənə aman vermirlər, o kranın çıxan başında qav yüyəm. Ay, bunlar olmaz. Kranın başında mən. Buya belə icazə vermirlər. Məhlədə gedib qav yüyür. Bu onu qonşunun vicdanı olsa qoşulsun. Bu kimsəsiz bir qadındır, qərib bir qadındır. Bunu bu qədər üstünə də getmə, döyülən də budur, əzilən də budur, küçələrə salınan da budur. Həyat yoldaş eləmir, həyat yoldaş eləmir. Ramal Bəllim, mən siz deyəmdən razıyam. Xoş gəl.
Qardaş xanım, hanı onun həyat yoldaşı? Gəlsin bura da, elə gəlib bu da hamı da abi. Əmər müəllim, mən sizdən razıyam. Yoldaşına yaşasın, bizə dəstək verir ona. Ayrı bir iş. Ramal müəllim də öz qonşularını müdafiə edir. Xeyr, o mənim qonşum deyir, Şəmkirdəndir. Ramal heç vaxtı qonşunu müdafiə etməz, haqqı müdafiə edir. Gəlgin, o deyir ki, o bıçaqlanma olmuyor. Olmuyor. Və Pilos, mən təkir verirəm. Baxın. Çaxlanma olmayıb, niyə göndərdilər? Gedib görkülər gəldilər. Fikrimi bildirmək istəyirəm, xahiş eləyirəm. Bax, gəlin sənə, gör sənə nə deyirsən. Bir dəqiqə, xahiş eləyirəm. Bir dəqiqə. Bir dəqiqə. O deyir ki, qaynənəsini bıçaqlayıb, xahiş eləyirəm, qaynənəmi gətirsinlər. Həkim aparsınlar. Bıçaq necə santı girir. Mən razı. Bıçağın izini. Mən razı. Xahiş edirəm, Ramal, o qaynananı gətir. Mənim gözüm üstə. Mən razı. Efirə istəmirəm. Efir istəmirəm. Hədə efirdən kənar. Göndərəcəyi Əl Osman Qədim bəyli. Maladis, əhsən gəlin. Demək, qaynananı sən idarə eləyirsən də. Qaynana hara gəlməlidir, necə gəlməlidir. Amma bir şeylə deyib. Abı yazılmışsan nə deməlidir, Emir bəy? Demək, qaynana mariyonetkadır. Gəlin nə deyirsən? Mənim imkan verin, da xahiş edirəm. Ramal bəy. Bu gəlini bugünə qoyan qadına deyir yaxşı. Xoş qədəm xanım. Yox, mən razıyam Ramal bəylə. Ramal bəylə getsin, çəkiliş eləsin. Bunlara, bunlara ayrı bir ev tuturuq. Biz də dəstək veririk. İcazə verirsiniz ki, yaşamaq varlar. Siz zamin olursunuz. Kiminlə mən bu qızı sizin əlinizə sağ salamat verəcəm, sağ salamat alacaq. Sağ salamat verin, mən sağ salamat geri qaytaracağım. Əla. Mən inanmıram. Çünki o insan deyir ki, mənim qonşumsa. Yəni mən bunların ayrı bir evdə qalmasına dəstək verirəm. Yoldaşına, həyat yoldaşına, övladlarla bir yerdə qalsın. Maddi və mənəvi dəstəkləri verirəm. Amma sabahsı gəl, günü, xanım, verin, dostlar. Sizin bu övladınızı, üç övladınızı qalacaq küçələrdə, heç kim dəstək verməyəcək. İcazə verin də, bitdi söhbət. Nəsə deyirdin Sveta, çünki mən... Xoş qədəm xanım, qaynənəmi lap məlim deyirsən. Lap hara gedir, tamam, istəyir gəlsin, sabah analiz götürsün, görək onda. Göndərək Əl Osman bəyinə. Yox. Xoş qədəm xanım, analiz götürürsün, mənim qaynənəmdə bıçaq izi varmı, yoldaşımda bıçaq izi varmı? Ondan sonra nə olacaqdır? Əgər bıçaq izi varsa, yoldaşımda, qaynənəmdə məni tutun. Ay xanım, mən adam tutana. Onda mən yoldaşımın başını kül qabınla vurub dağıdırsa, onu da gətir. Əgər analiz bu qədər ekspertiza olmaz. Çox şərar atır o mana. Nə oldu abi? Mən reket döyləm, sənin qızındır reket. Qızının adını reket qoy. Reket, mənim bütün Şəmkir tanıyır, bütün hamı tanıyır, mən reket döyləm. Sən əlif bir şey mi edirsən? O uşaq yekələnəndə səni görməyə ayıracaq sən. O uşaq yekələnə nə edəyəm mən? O uşaq yekələnə. Deyiş mi, mən istəyirəm o uşaq yekələsin, mənim üzümə tüpürsün, mən razıyam. Biliş mi, bilim ki, balamın balası yekəlir. Amma sənin əlində tək olmaq düşmür. Belə ağ bir şey edir də. Ramal durur, deyir baxmayaraq ki, qanım pozulub, nə? Sən burada ağbirçək anasan, reket adlandırırsan. Qoy, barışacaqdılarsa sənin bu sözündən sonra barışaq. Bu, qadın... Sveta özü desin, bəlkə gəlindilər, al mikrofonu Sveta. Mən utanıram bura gəlib çıxdığıma. Mən ona naxaq qoşuldum, birinci o döydü məni. Mən peşmanam. Mən peşmanam. Bu görək nə deyir? Sözünü tamamlasın, hə. Yetirdi məni, döydü. Mən də özümü müdafiə eləmişəm. Haranı mən onu elə döyməmişəm. Haranı vurdu. Özünün yerini ayıflarsa, balaca kızı, desin də Ayxan. Balaca kızı kim döyübsə, bunu da kim eləyibsə, bunu da eləyib. Mənim canım alım budur. Mən adam döyən deyiləm. Mən peşmanam. Üç uşaq var. O üç uşaq sabah. O üç uşaq sabah nəyəsə ehtiyacı olanda nə mənim yoldaşım o uşağa baxmayacaq, nə onun yoldaşı baxmayacaq. O uşaq düzlərdə qalacaq. Bu çox yaxşı. İndən belə uşağın atası var, atası baxmalıdır. Sərfini verib, sərfini boynuna almaqda özü böyük bir qəhrəmanlıqdır. İndi bir yerdə də əl-ələ verib baxmalıdır. Axan, mübahisə eləmək, qoy üzr istəsin, barışsınlar. Barışıq yox, mübahisə eləmək. Yox, qoy özü qərar versin, sən danışma onu. Barışlamıram, nə də çox qapıya qayıtmayacağım. Mən qapıya qoymayacaq qaydasan, sənə kömək eləyəcək. Kömək eləyəcək. Anam, körpəl qızağımda uşaqlarının birisidir, bəlkə səhv. Bax, bu boyutda millət... Siz nə danışırsınız, nə barışırsınız? Bacı, barışmaq istəyirsən, barış. Mənim ondan sözüm yox. Barışmaq istəyirsən, barış. Amma bir şeyini bil ki, sənin... Barışmaq istəyir, barışsın. Budur, ola bilməz. Döyməmişim, qoldu qurmaqdır.
Ola bilməz. Vallahi mən heç nə başa düşmürəm. Qoy yenə qaynanası, qaynanan da gəlsin. Amma baldızdan uzaq. Sən düşün. Ərinlə barışma, qardaşın niyə gəlmir? Ay xanım. Dünyanın o başından gəlib ata axtarırlar. Qardaşın bu gəlir, deyir ki, ailə qurmaq istəyirəm. Mənim onun ərinlə problemim yoxdur. Anam yoxdur, bir sevdiyim qadın olsun yanımda. Niyə bir-biri qırırsınız, niyə bir-biri öldürürsünüz, niyə bir-birə qarşı? Xoşqədəm xanım. Ay, hə? Heç bir səbəb bir ananı, üç evladını qavanda bu səbəbə salmazlar. Heç bir səbəb yol verməz. Heç bir səbəbə görə gəldi bir qapıda bu günə salmazlar. Yəni Nuray'ı başa düşürəm, amma sən üzünü... Üzünü ələ az. Şəraiti yaradıb ki, döymüşsünüz. Samir, danışdığınız şeylərə mən baxıb dəhşətə gəlirəm yəni. Barışmaq önəmli deyil. Barışdıqdan sonra normal həyata qayıtmaq üçün bir zəmin qoymalısınız. Yoldaşı həyat yoldaşı gəlməlidir. Problem nədən irəli gəlir? Çünki gəlini həyat yoldaşı... Xüsusi sponsor Məqərə Hospitalı, sponsorlar nevroloq doktor Jalə Qarayeva, uzman doktor oftalmoloq Cahid Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, həkim kosmetoloq Nigar Sultanova, uzman uroloq Bəxtiyar Hüseynov, doktor Röya Musayeva və nömrə 1 psixologiya mərkəzinin sponsorluğunda səni axtarırama baxdınız.